Bəli, bəli, Leyla xanım. Əla. Eşidirik sizi. Hoş gəlmisiniz. Sizi Çok sağ yeniden görmək çok hoşdu. Bu sağ ol. arada karşıdan gələn yeni ilimiz de mübarək. Çok sağ ol. Sizinle belə ümid edirik ki biraz bu il biraz normal olar. Baxaq görək. Görək inşallah. Biz de İnşallah. elə ümid edirik. Hamısı Buyurun, söz sizdə. can sağlığı, uğurlar okumağı var, işlerinizde uğurlar, derslerinizde uğurlar. Bütün arzularınız yerine getirsin. Çok sağ olun doktor. Bizim de bütün hoş arzularımız sizinledi. Yani bakmayarak ki aslında tatildi. Ben bilirim aslında orada deyəsən Christmas tatili artık başlayıp da yəqin ki. Bizde belədir. Mən məsəl üçün bizə verirlər ki, əgər istəyirsiniz Christmas həftəni işləyin, əgər istəyirsiniz yeni il həftəsini işləyin. Mən həmişə götürürəm Christmas. Biz onsuz da Christmas'ı yəni qeyd eləmirik. Ona görə mən götürürəm Christmas həftəni işləyirəm. Məsəl üçün dünən yox, sırayın günü mənim axırıncı 10 kol növbəm oldu. Amma indi yanvarın 4-ünəcən evdəyəm. Çok sağ olun ki, yani tatil olsun veya iş olsun, yani bize vaxt ayırabilirsiniz. Bu bizim için çok önemlidir. Ben bir de iştirakçılara onu da hatırladım ki, geçen sefer vaxt meselesiyle bağlı bir qədər mənə yani teklifler geldi ki, vaxtı bir qədər daha düzgün böyle. Ona göre doktor, bir saat yarım danışaq, ondan sonra suallara keçək, sizin için de uygunsa, ben onu elan edeceğim. Bu dəfə o dəfə material çox idi, ona görə uzun çəkdi. Mən yəni planlaşdırmırdım o qədər uzun çəkdirməyə, amma material çox idi deyənə bu dəfə qısa olacaq. Yəni mən ümid edirəm ki, bir saatin içində qurtaracaq. Sualları da yəni necə istəyirsiniz? Yəni məcbur deyir ki, sualları bir yerdə eləyək. Mən sizə düzgün cavabları göndərdim, Bəli, highlight bəli. elədim. Hə, yəni əgər nəsə sual varsa mən cavab verərəm. Amma ki, yəni özləri də tələbələr özləri də eləyib düzgün cavabları baxa bilərlər sonra. Bəli, Yəni bəli. Mən onu sayta yerləşdirdim. Bizdə bir dənə quiz saytı var. Orada elə yəni düzgün yəni uşaqlar kodla girir və suallar qabaqlarına gəldikcə işarələyirlər. Səhv çıxan kimi də düzgün cavabı göstərir. İstəyirsiniz yayın edərik ya da ki keçən səfər yəni siz necə verdinizsə chatda uşaqlar yazarlar. Yəni suallar ama bir nəfər yazıb burada eləmək yaxşıdır. Onda oldu burada eləyərik sualları. Yəni siz keçən səfərki kimi sualları səsləndirərsiniz. Sualları bəli burada eləyərik. Sizdə suallar var, ona görə mən onları download eləməmişəm öz kompüterə. Mən Ben prezentasiyalardan paylaşırım. sizdə var, ha? Ben paylaşırım. Çok sağ olun doktor. Buyurun söz sizde. Oldu. Deməli, lumbar puncture'dan danışacağız bir gün. Məni tanıyanlar adım Leyla'dır. Mən anesteziyolog işləyirəm. Ona görə bir balaca necə deyərlər, disclosure eləmək istəyirdim. Açıqlama yəqin deyərlər. Yəni mən nevropatoloq deyirəm. Ona görə amma mən bu proseduranı çoxlu özüm eləyirəm. Bu spinal anesteziyanı vermək üçün. Ona görə mən yəni dedim ki, bəlkə məndə yəni biliklər var ki, bu proseduranı necə eləmək, amma əgər sizin xüsusi suallarınız var ki, məsəl üçün, ay nə bilim, proteinin belə olmaq, yəni mən CSF-ı, spinal fluid-i analyze heç vaxt yəni eləmirəm, yəni basic biliklərim var, amma əgər xüsusi suallarınız olsa ki, mən cavab verə bilmərəm, sıravno verin mənə, dostlarım, nevropatoloqlardan öyrənərəm, yəni detalları. Amma bugünkü mövzunun objektivi, yəni çox belə konkret objektivlərdir. Deməli, haçan lumbar puncture-nı haçan eləmək lazımdır. Haçan olmaz eləmək, kontraindikasiyonlar. Sonra belə bir sual var ki, bəzi yəni həkimlər elə bilirlər ki, hər lumbar puncture-dan əvvəl gərək CT scan kafe eləsinlər. Amma ki, o da düzgün deyil, ondan da danışarıq. Danışarıq ki, necə bu proseduranı necə eləmək lazımdır, hansı materiallar lazımdır, hansı equipment lazımdır və bu proseduradan sonra hansı
complication yarana bilər də, hansı təsad effektlər yarana bilər. Deməli, lumbar puncture-ı ya diagnoz üçün eləyirlər, nəyinsə məsəl üçün diagnozunu qoymağa, hansı xəstəliklərin diagnozunu qoymaq olar. Əgər məsəl üçün meningit, bakteriyal meningitə podozreniya var, əgər fikirləşirsiniz ki, xəstədə bəlkə ola bilər meningit, onda və bu ən deyəsən mənə elə gəlir ən belə elə bir common indication-dır bu prosedura üçün. Sonra subarachnoid hemorrhage belə bir yəqin bilirsiniz də, bilmirəm Azərbaycanca necə olacaq, amma kliniki əlamət sudden thunder clap headache, yəni belə elə bir necə deyək, yıldırıma bənzər qəfləti belə baş ağrısı başlaması, subarachnoid. Bəli, bəli, hə. Deməli adətən cavan adamlarda olur, yaşlılarda da ola bilər, kim ki antikoagulant qəbul eləyir, onlarda da ola bilər. Amma ki, əgər buna podozreniya var, onda da eləmək olar. Düzdür, bu subarachnoid hemorrhage olanda çox vaxtda katə eləyirlər. Amma ki, qan axmadan əgər 12 saat keçibsə, onda lumbar puncture göstərə bilər, yəni xüsusilə balaca subarachnoid hemorrhage hansını ki katə göstərmir, onda lumbar puncture eləmək olar, sonra danışarıq nəyə baxmaq lazımdır ki bu diaqnozu təsdiqləmək üçün. Və demək, başqa xəstələri, multiple sclerosis, Guillain-Barré sindrom, sifilis, yəni başqa xəstələri də diaqnoz eləmək üçün lumbar puncture-ı eləmək olar. Müalicə kimi lumbar puncture-ı bir dənə xəstəlik var, pseudotumor cerebri, ya da ki başqa adı elevated benign intracranial hypertension. Belə vəziyyətlər olur ki, yəni nə şiş var, nə bir proses var, amma ki beyin daxili təzyiq yüksək olur. Adətən belə kök qadınlarda bu belə bir xəstəlik ola bilər və onun davleni təzyiqi aşağı salmaq üçün bu proseduranı eləyirlər ki, biraz bu cerebral spinal fluidi biraz çəksinlər o beyin daxili, beynin daxilindən elə bil. Deməli, bir dənə demək istəyirdim ki, əgər bakterial meningitə elə bil podozreniya var, əgər suspicion var bakterial meningitis, heç vaxt antibiotiki elə bil dala salmayın. Verin, əgər yəni lumbar puncture nəyə görəsə delay olunur, yəni test eləyə bilmirsiniz, mütləq əgər clinical suspicion var, antibiotiki dala salmayın ona görə. Deməli, haçan olmaz eləmək, ya da haçan siz gərək fikirləşməlisiniz, mən nə eləməliyəm bu lumbar puncture-ı eləməkdən əvvəl. Deməli, yəni number one, əgər lumbar puncture-ı o belin aşağısında əgər hansısa infeksiya, selulit, nəsə var, əlbəttə o olmaz eləməyə. Ona görə siz dəridən bu infeksiyanı elə bil içəri sala bilərsiniz və meningit belə yarana bilər. Deməli, infected skin o dərinin üstündə. Spinal cord trauma, xüsusilə aşağı hissələrdə əlbəttə anatomy distorted olunur da, ona görə o da contraindication. Coagulopathy, əgər xəstənin INR, PTT, platelet, INR PTT çox yuxarı olur, platelet aşağı olur, ya da xəstə hansısa dərman, antikoagulant dərmanlar qəbul eləyir, mütləq bunu nəzərə almalısınız və əgər məsəl üçün
antikoagulant qəbul edir və amma mütləq LP eləmək lazımdır. Onda hansısa vitamin K məsəl üçün warfarin üçün vermək olar. Əgər hemofiliya var faktorları elə bir replace eləmək lazımdır. Sonra o eləmək olar. Əgər soruşsanız ki, məsəl üçün hansı which level what number for INR PTT you cannot do it. Biz məsəl üçün spinal anesthetic eləyəndə risk benefitə baxırıq. Məsəl üçün mən eləmişəm INR up to məsəl üçün 1.3 1.4. Əgər risk amma bunu sən eləyirsən elə belə operasiya üçün. Əgər deyirsən ki, yox, general anesthetic is more risky for this patient than spinal anesthetic and INR let's say 1.3 but there is no other coagulopathy, then you know I can take 1.3 up to 1.3 I can take and do it, especially if the patient is old, other comorbidities. Yani there is no set number for you know for not to do it. But ama bu hallarda adeten hastanın başka problemler var, hansını correct eləmək lazımdır. This is not like a life saving procedure that you have to do before you correct coagulopathy. Platelet üçün də adətən 50-dən 50 minnən aşağı olsa yəni it's better not to do it before you correct it. Yəni belə set number yoxdur. Məsəl üçün bu numberdan aşağı yuxarı olmaz eləməyə. Baxır clinical judgment-da. Deməli coagulopathy is contraindication uncorrected. After you correct it you can do it. Və nəhayət elevated ICP, beyin daxili təzyiqin yüksək olması. Xüsusilə, məsəl üçün biz danışdıq bu benign intracranial hypertension. Orada da ICP yuxarı olur. Amma ki, o kronikdir, o heç bir orqanik patologiyayla bağlı deyil. Amma ki, əgər beyin daxili şiş var, sonra hemorrhage var, yəni bu akut bir prosesdir və supratentorial və infratentorial compartment arasında fərq var. Ona görə LP-ni eləyəndə low pressure shunt yaranır. Yəni oradan spinal fluid axıb gedə bilər. Və belə bir difference təzyiqin difference olanda supratentorial compartment gedir herniation eləyir. Yəni başa düşürsüz də fiziologiya bunun what's the physiology behind this process. Herniation yəni yırtılma. Herniation həm supratentorial ola bilər, həm də ki uncal. Uncus bilmirəm yəqin. Uncal, bəli. Supratentorial da uncal. Uncal, hə. Deməli haçan siz bilirsiniz ki increased ICP. Onu həm kliniki müayinədən bilmək olar, həm də ki kompüter tomografiyadan bilmək olar. Biz danışacağıq kompüter tomografiyanı haçan lazımdır eləməyə, LP eləməkdən əvvəl. Amma burada yəni bəzi şəkilləri qoydum ki, görürsüz burada məsəl üçün midline hansı kompüter tomografiya əlamətləri bizə deyir ki, intracranial pressure elevated, yüksəlir. Midline shift, görürsünüz burada böyük bir epidural hematoma var, hansı ki shift eləyir, ortanı shift eləyir, yəni midline shift olunur. Burada posterior fossa mass var, şiş var, hansı ki o da beyin daxili təzyiqi qaldırır. Burada məsəl üçün əlamətlər odur ki, o cisternalar necə deyərlər? Kollaps olunub da. Yəni cisternalar burada məsəl üçün görürsüz cisternalar yaxşı görünür. Burada isə görünmür. Ona görə beyin şişib, hər şeyi squish eləyib. Yəni biz radioloq deyirik. Biz yəni əlbəttə belə yəni balaca, əlbəttə bunu hər adam görə bilər, hər bir spesialist görə bilər, bunu da hər bir spesialist görər, amma subtle belə balaca belə əlamətləri əlbəttə biz görə bilmərik, ona görə radioloq bizə bu barədə kömək eləyər. Amma kliniki müayinə eləyəndə siz özünüz də bilirsiniz ki, məsəl üçün həstənin əgər
push level of consciousness da şuur seviyesi. Şuuru yani şuur seviyesi. Şuuru değişip evvel alert idi, suallara cevap verirdi. Ama indi görürsüz nese belə uptandet, yani çok da yaxşı cevap vermir, disoriented, yani huşu değişir. Sonra ne? Eğer hansısa focal neurological finding var, deyir ki, o elim işlemir, ayağım işlemir. Bu yani focal neurological finding deyirlər buna da. Yani hansısa görürsüz deficit var. Sonra posturing, məsəl üçün bu Glasgow Coma Scale-də necə deyil, bilirsiniz de, məsəl üçün decerebrating, yəni abnormal posturing eləyəndə, o da sizə deyir ki, nəsə dəyişiklik olub. Irregular respiration, bu kusmaul birdən başlayır belə nəfəs almağa da, kusmaul respiration. Ya da ki, əgər seizure, birdən-birə seizure oldu həstə, sudurga oldu da, əgər. Onda, gücü olma, hə. Onda bilirsiniz ki, aha, nəsə dəyişikliyi var. Yəni, bu, you cannot explain this findings. Bu da sizin kliniki examdir. Onda da sırası bilirsiniz, aha, mən LP-ni eləməkdən əvvəl gərək baxım, görüm ki, beyində nə baş verir. Deməli, haçan CT scan, haçan eləmək lazımdır. Yenə də deyirəm ki, CT scan bəzən vaxt aparır. Ona görə əgər sizin əgər siz elə bilirsiniz ki, bu yəqin meningitisdir, başlayın antibiotiki while you're waiting for the CT scan. Gözləyənəcə antibiotikları başlayın. Deməli, haçan lazımdır eləmək CT scan LP-dən əvvəl. Əgər xəstədə meningitə aid sizdə podozreniya var. Deməli, deyirlər ki, 60 yaşdan yuxarı insanlarda lazımdır eləmək CT scan əvvəl. Bu, bəlkə belə soft indication-dir. Əgər bu insanda neurological exam completely normaldır, yəni biz ondan əvvəl dediyimiz əlamətlər yoxdur, 60 yaş by itself is not a strong indication, amma əgər bu insan dementia-dir, yəni nəsə var ki, siz you're not sure, you cannot trust your clinical exam, then maybe yes. Immunocompromised, niyə immunocompromised? Ona görə immunocompromised bilirsiniz, onlar həm infectious, bəlkə brain abscessları var, bəlkə tumorları var, brain tumor var, ona görə onlara da rekomend edirlər ki, eləyin əvvəl. Yəni, CT scanın məqsədi nədir? You have to rule out elevated intracranial pressure that you cannot determined by your clinical exam. Yəni, başqa bir, əgər bilirsiniz ki, həstədə var tumors, central nervous system lesion, əgər həstədə seizure, gücü olma oldu və siz bilmirsiniz nədəndir, görəsən. Abnormal level of consciousness dedik, abnormal findings on neurological exam və əgər siz, mən bilmirəm, yəni, nə qədər comfortablesiz ki, bu fundoscopic examination eləmək üçün, mən məsəl üçün heç nə yəqin görməyəcəm, amma əgər siz bunu çox eləyirsiniz və fundoscopic examination eləyirsiniz və görürsünüz ki, papilledema var, deməli, intracranial pressure yüksəldi. Bəzən soruşurlar ki, what if I cannot see the fundus in my patient? Görə bilmirəm heç nə. Vəbşə, tapa bilmirəm. Adətən bu papilledema bu biraz gec gəlir. Əgər ICP yuxarıdır, bu it's a late finding. Və 50%-də, həstələrin 50%-ində özünü göstərə bilir. Ona görə, yəni, it's not a very accurate finding that you have to be basing your examination. Ona görə, əgər başqa kliniki əlamətlər normaldırsa, məsəl üçün, həstənin huşu normaldır, heç bir defisit, nevroloji defisit yoxdur, seizure olmayıb, onda heç bu fundusu heç görməyə də bilərsiniz, yəni görməsəz heç
Öyle de yani vaxtınızı sərf eləməyin, eləyin LP. Ona göre başka alamətlər yoxdur. Ama eğer siz you are so good and you manage to see papilledema, of course it's an indication of raised ICP. Deməli bu eğer meningitdən fikirləşirsiniz, deməli belə bu şeyləri gerek rule out eləməlisiniz CT scan ilə before you proceed for lumbar puncture. Eğer siz şübhələnirsiniz subarachnoid hemorrhage'dan, məqsəd edirlər, yəni suggest edirlər ki, hər bir, əgər subarachnoid hemorrhage is suspected, you have to do CT scan for everyone. And və bu yəni düzdür də, əgər siz suspect edirsiniz ki, subarachnoid hemorrhage var, anyway you the way to prove this diagnosis is to do a CT scan. And by doing CT scan, siz görəcəksiniz ki, başqa əgər nəsə varsa, əlbəttə siz bunu görəcəksiniz. Tumordur, nə bilim, infectiondur, abscessdir, siz başqa şeyi də görəcəksiniz by doing CT scan. Deməli, nə demək istəyirdim ki, bu, yəni, bizim ən qorxumuz, qorxumuz, yəni complication ki, LP-ni eləyəcəyəm və əgər raised ICP var, herniation, yırtıqlama baş verəcək. Bu nə qədər commondur, yəni necə tez bu baş verir? Kanada'da bir tədqiqat aparıblar, düzdür, biraz köynədir 93-cü ildə. Və onlar deməli baxıblar ki, 450 həstəyə LP eləyiblər, hansında ki, şübhələniblər, meningitdən şübhələniblər. Cəmi 5 dənə deməli 5 dənə həstədə neurologik dəyişilmə, yəni pisləşmə baş verib LP-dən sonra neurologik baş verib. Deməli Hə, ona görə yəni görürsüz ki, bu yəni o qədər də tez baş vermir. Bu yəni complication da yırtıq düzdür, heç yırtıqma da deyirdi onlarda. Yəni prosta nəsə dəyişiklik baş verir. Hə, ona görə yəni it is dediyimiz kimi əgər heç bir neuroloji dəyişiklik yoxdur həftədə, yəni LP-dən qabaq. Deməli there is no reason to suggest that there is increased ICP. Amma subarachnoid hemorrhage-də deyirlər ki, hətta neuroloji dəyişmə olmasa da siravni ola bilər ki, ICP is raised. Ona görə it suggested that in subarachnoid hemorrhage you better do CT first before you do LP. Okay. İstəyirdim bu deməli kavulopatidən biraz danışın. Deməli, biri var kavulopati qaraciyər həstəlikdən, məsəl üçün həstənin INR-ı yüksəkdir, ya da platelet trombositopenia, platelet-lər aşağıdır. Amma most of the time, daha çox hallarda it is kavulopati is iatrogenic. Yəni ki, biz həkimlər, yəni dərmanlar bunun səbəbi olur, kavulopatinin səbəbi. Deməli, biz anesteziyologlar işlədirlər, obrusu slaytda sizə göstərərəm və bu link var slaytlarda, mən slaytları şeyr eləyəndə. Çox yaxşı saytdır. Deməli, belə var American Society of Regional Anesthesiology. Belə sayt European Society var, European Society of Regional Anesthesia. Və onlar rekomendasiya verirlər ki, məsəl üçün, əgər həstə heparin alır, varfarin alır, low molecular weight heparinlar alır. Nə qədər gözləmək lazımdır spinalı, bizim üçün spinal anesthetic eləmək üçün. Lumbar puncture-da elə bir eyni şeydir də. The only difference that you don't inject anything when you do this. But in essence, spinal anesthetic and lumbar puncture is the same thing. Deməli, sizin bu referens üçün bu dokumenti baxa bilərsiniz. Bu tərəfə heç baxmayın. Bu tərəf catheter removal, catheter insertion, bu əgər epidural anesthesia, analgesia eləmək üçün, bu tərəfə heç baxmayın.
LP üçün ancaq bu tərəf lazımdır. Birinci iki kolonka. Yəni nə qədər əgər IV heparin məsəl üçün həstə tromboembolizmdir və IV heparin infusiondur. Nə qədər saxlamaq lazımdır? Adətən deyirik 4-6 saat bu infusionu saxlamaq lazımdır və PTT-ni eləmək, görmək ki, əgər PTT 40-dan aşağıdır. Əgər warfarin alır həstə 5 gün gözləmək lazımdır, amma bu spinal, bu məsəl üçün həstə operasiya üçün gəlir, biz onu pre-admission klinikada görürük və deyirik, aha, sən gərək warfarini 5 gün saxlayasan, operasiya gələndən əvvəl. Amma LP vəziyyətdə bu acute olur da, yəni həstə bilmir ki, mən bugün gələcəyim LP eləmək üçün ya da meningit məndə olacaq. Ona görə bu vəziyyətdə, məsəl üçün, warfarin is reversible with vitamin K, o fresh frozen plasma, o bizdə prothrombin kompleks var, prothrombin kompleks concentrate. O da fresh frozen plasmanın əvəzinə vermək olar. Bu, yəni bir sintetik materialdir. Yəni, amma fikirləşməlisiniz ki, əgər həstədə bu warfarin medication listdə var, tez qaçıb LP eləmin. Fikirləşin ki, bunun INR-ı yüksəkdir, bunu reverse eləmək lazımdır. Və burada da bu low molecular weight heparinlar adlanırlar. Tinzaparin, daltaparin, deyəsən, Bakıda bunu kleksan, enoxaparin, Bakıda deyəsən, kleksan deyirlər bu generic name enoxaparindir, amma trade name deyəsən kleksan. Yəni bu bütün bunlar bu low molecular weight heparinlardır. Bu low molecular weight heparinları bunları həm müalicə üçün verirlər. Məsəl üçün pulmonary embolism, deep venous thrombosis olanda bunları yüksək dozalarda bu therapeutic dosing, yəni müalicə üçün. Amma profilaktik bütün həstələr həstəxanada, məsəl üçün bizdə olan bütün həstələrə profilaktik doz verirlər ki, uzana-uzana bunlar balnitsada yəni yerimirlər, çox da tərpəşmirlər ki, deep venous thrombosisin profilaktikası üçün hamıya verirlər profilaktik doz of low molecular weight heparin. Yəqin Azərbaycanda da belə eləyirlər də. Bəli, kleksan elə enoxaparin gedir. Mən heparin, elə adi heparin bilirdim, amma low molecular weight heparin gedir elə enoxaparin siz dediniz. Və yəni mən bunu elə bir side information kimi verirəm ki, bu həstələri abxot eləyəndə bəzi şeylər elə bir rutin olmalıdır. Dieta, bu DVT profilaksiyas, bu elə bir adətən reanimasiyada ya da etajlarda abxot eləyəndə bu elə, məsəl üçün deyirlər, problem number one. Məsəl üçün, həstənin pneumoniyası məsəl üçün var. Deyinirik bu problem number one üçün. Antibiotik veririk, nə bilim, dixatini upraşmeni eləyirik. Problem number two, məsəl üçün, həstənin hipertoniyası var. Buna görə bunu eləyirik. Amma bu DVT profilaksis, deep venous thrombosis profilaksis, o mütləq elə bil, regardless, it has to be on the list. Yəni, hər həstə, həstəxanada uzanan həstə, mütləq bizdə alır profilaktik low molecular weight heparin. Ona görə hospitalized patient həstələrdə bu DVT-nin gəlməsi çoxdur. Düzdür, əgər contraindication, əgər məsəl üçün həstə gəlib GI bleeding-lə, əlbəttə buna verməzlər DVT profilaksis. Ona görə bir tərəfdən qan axır, bir tərəfdən də siz onu durulaşdırırsınız qanı. Onu yəni eləmədir. Amma başqa bütün surgical həstələrə verirlər profilaktik enoxaparin. Yəni bunu mən side note kimi deyirəm ki, siz bu barədə fikirləşəsiniz abxod eləyəndə. Amma əgər bu həstə bu alır, siz gərək 12 saat gözləyəsiniz before you do the lumbar puncture. Lumbar puncture-ı eləməkdən əvvəl 12 saat gözləyəsiniz. Bu yəni prosta belə side information. Keçirik, deməli, anatomiyaya. Bildiyiniz kimi lumbar fəqərələr deməli 5 dənə var. Bəzi insanlarda 6 dənə olur. Sacrum birləşir ya 6 ya 4 olur. Sacrum hərdən birləşir L5-lə. Deməli, görürsünüz, belə massiv fəqərələrdir. Deməli, onların hissələri, bu deməli spinous process,
prosesdir, bu articular facet, bu transverse prosesdir. Spinal cord bir dediğimiz kimi bu kanalda, bu kanalda yerleşir. Və bu deməli body of the vertebral, yəni biraz anatomiyadan da ki, siz visualize eləyəsiniz ki, iğnə keçəndə nədən keçir? Deməli, hansı iğnə keçəndə, hansı... Actually, məndə başqa slide var, obrusunu da göstərərəm. Deməli, beşinci ən belə massif, beşinci fəqərə ən belə massif fəqərədir. Onun ən balaca spinous prosesi var və ən belə thick, ən belə enli transverse prosesi var. Deməli belə bu slaytda. Bu slaytda istəyirdim göstərmək ki, deməli spinal cordun hansı üstlükləri var, abaloçkaları var. Ha, onu da deyim ki, deməli yetkin insanda spinal cord adətən L1, L2 dərəcələrdə bitir. Ona görə yeni yetmədə ya da newborn yeni doğulmuş uşaqlarda L3 dərəcəsinə can spinal cord gedir. Amma sonra vertebral kolon daha çox tez böyüyür. Ona görə amma spinal cord o qədər də it doesn't catch up with the rate of growth of the vertebral kolon. Ona görə insanda yeni yəni böyük insanda L1 L2-da qutarır spinal cord. Newborn-da isə L2 L3-də qutarır. Yəni onlarda, yəni siz əgər newborn-da lumbar puncture eləyirsiniz, biraz aşağı eləmək lazımdır. Amma bir 10% böyük insanlarda da olur ki, L3-də qutarır, L2 L3 dərəcələrdə qutarır. Ona görə, yəni mən həmişə it's better to go little lower than higher. Biz landmarklardan danışacağıq sonra. Amma ki standard answer which level you have to perform lumbar puncture below L2. Yəni bunu above L2 olmaz, ona görə spinal cord injury olacaq. Spinal cord qutarır, məsəl üçün mən heç görmürəm hansı leveldə, amma ondan sonra bilirsiniz cauda equina gəlir də, belə filamentlər kimi cauda equina gəlir. Hərdən bir belə olur ki, cauda equina toxunanda elə bir iğnə bu nervləri elə bir push eləyir və xəstədə bəzən belə diskomfort yaradır. Ay, şok kimi belə hissiyyət. O, yəni ondandır ki, prosto pressure olur bu cauda equina elə bir push olunur da, ona görə belə diskomfort yaranır. Deməli, hansı örtüklər var spinal cordun? Deməli, 3 dənə örtüyü var. Birinci gəlir dura mater, sonra arachnoid mater və pia mater. Lumbar puncture-nı eləyəndə hansı slowlardan keçirik? Deməli, birinci olur dəri, sonra olur podkojno-jiravaya kliçatka da bu P. Subkutan, deməli, dəraltı yağ toxuması. Aha. Sonra əgər midline eləyirsiniz, orada muscle yoxdur, amma əgər midline-dan biraz not midline, biraz belə, onda back muscle-lardan keçəcəksiniz. Amma əgər midline, orada muscle yoxdur. Sonra gəlir spinous processlərin üstündən, gəlir keçir supraspinous ligament. Obrusu slide-da deyəsən, budur. Supraspinous ligament. Sonra supraspinous ligamentdən sonra gəlir keçir intraspinous, bu spinous processlərin arasında intraspinous ligament. Sonra gəlir ligamentum flavum, sarı ligamenta. Deməli, ondan sonra gəlir dura mater. Dura mater və dura arachnoid görürsünüz, çox bu mikron, elə bil, çox belə nazik bir şeydir. Ona görə onlardan keçəndə heç bir hiss eləmirsiniz ki, bu
Dura metadan keçəndə pop əmələ gələ bilər. Yəni əgər xüsusilə cavan xəstələr, cavan insanlarda belə eləyəndə belə pop elə bil nəsə elə bil give up eləyir də. Yəni pop hissi belə gəlir. Və deməli spinal biz deyəndə spinal ya da lumbar tap əslində bu subarachnoid space-dir. Orada CSF var. Və siz o spinal fluidi görürsünüz. Epidural isə siz yəqin görmüsünüz doğuş zamanı ya da xəstələrə operasiyadan sonra epidural analgeziya eləyirlər. Görürsünüz, epidural space is a potential space between ligamentum flavum and dura. Yəni bu space əslində it doesn't exist. You expand it when you inject, you create that space. And that space is filled with blood vessels, fat, and nerve roots. Ona görə bu da biraz side information de. Ona görə epidural analgesia bandla olur. Məsəl üçün əgər epiduralı thoracic level-da qoyursunuz, xəstənin ancaq bu qarın hissəsi key olur. Gəzə bilir. Ona görə lumbar görürsüz bu nerve rootlar çıxırlar epidural space-dən. Ona görə bu dərman ki epidural dərman verirsiniz, o ancaq bu nerve rootları keyləşdirir. Amma spinal anestetik verəndə o mix olur spinal fluiddan, ona görə gedir qalxır, məsəl üçün spinal buracan olur. Ondan aşağı heç bir nerv sinirlər işləmir. And this is the difference. That's the common question I ask my medical students, like what's the difference between spinal, niyə spinalla həstə gəzə bilmir, amma epiduralla əgər thoracic level-də eləyəndə həstə gəzə bilir. Ona görə ancaq bu nerv rootlar keyləşir. No, yenə də bu site information-dır. Mən anesteziolog olduğum üçün istəyirəm daha çox məlumat sizə çatdırım. Başa düşmən oldusa Azərbaycanca deyə bilərəm. Üzr istəyirəm, doktora rəy edirəm. Demək ki, yəni, doktorun dediyordu ki, epidural anesteziyada, yəni məsələn biz hamilələrdə və bir çox əməliyyatlarda epidural anesteziya edirik. Orada məsəl üçün... Deməli, ətraf sinirlər keyləşir və pasiyent gəzə bilir. Yəni. Ancaq spinal anesteziyada isə, məsəl üçün, orada bütün yuxarıya doğru getdiyinə görə, yəni sinsəfə incək. Ona görə spinal fluidlə mix olunur. Bəli, yəni onurğa qalxdı. Və spinal cordun özü keyləşir. Spinal cordun özü. Yəni sinirlərdir, amma o spinal cordun özü keyləşir, bildiniz? Ona görə onun beynin özü keyləşdiyi üçün bütün, yəni belə deyək, gəzə bilmir pasiyent. Yəni bu epiduralla spinal anesteziyanın fərqidir. Amma bizim bu bəli. Əlbəttə epidural anesteziya əgər lumbar area-da eləsələr, əgər lumbar, onda da bütün bu sinirlər keyləşir. Femoral nerve, obturator nerve, bu bütün bu nervlər keyləşir, onda da xəstə gəzə bilməz. Mən danışıram, əgər yuxarı eləyəndə, hərdən bir əgər doğuş zamanı epidural analgeziya eləyəndə, onda local anesthetic-in konsentrasiyası çox aşağı olur. Yəni, you don't need high concentration because it's not a surgical pain. For labor, you need very diluted solution. Və belə xəstələr gəzə bilir, əgər çox dilute belə, məsəl üçün bu bupivacaine 0.8% olur. Yəni bu 1 miligram per mil aşağıdan da konsentrasiya olur. Çox dilute. Ona görə onda da xəstələr gəzə bilər. Deməli, depends on which nerves you're blocking and what's the concentration. Yəni konsentrasiyadan asılı olaraq və keydilən bölgədən asılı olaraq, yəni bu dəyişir. Da. No, bu biraz atklaneniya oldu. Qayıdaq, deməli, lumbar puncture. Biz sizdə belə sual olacaq, which layers you have to go through before you do lumbar puncture. Yəni, siz bu şəkili həmişə gözünüzün qabağında saxlamalısınız ki, biləsiniz ki, troubleshooting necə eləmək. Məsəl üçün, əgər iynə belə olmadı, hiss edirsiniz ki, bondi, sümidi. Əgər sümi bu sümi hissi o qədər də dərin deyil, deməli siz spinous process-a toxuşursunuz. Bildiniz? Əgər məsəl üçün iynə belə yox, siz mənim strelkamı görürsünüz? Bəli, bəli. Əgər məsəl üçün iynə belə trayektoriyada yox, biraz belə
siz bilmirsiniz də, gözünüzdə ringen yoxdur axı, nə biləsiniz necə bunu salmağa. Amma əgər çox belə yuxarı salsaz, onda spinous prosesi hit eləyəcəksiniz. Əgər biraz midline-dan o tərəfə getsəz, məsəl üçün biraz belə, yəni tapaq, onda məsəl üçün iynə əslində bu bura gedir də, bu interspace-dir. Biraz o tərəfə getdiniz, buna toxunacaqsınız, laminaya toxunacaqsınız. Yəni ona görə demək istəyirəm ki, bu onurğanın şəkli sizin beyninizdə olmalıdır ki, troubleshooting eləyəsiniz, biləsiniz ki, iynəni necə yönəldəsiniz. Ha, indi keçirik, deməli, necə, nə lazımdır? Bu spinal kitdir, bu lumbar puncture-ı eləmək üçün kitdir. Bilmirəm, siz var belə kitlər? Bəli, yəni o nə ilə ki giririk onu deyirsiniz də, yəqin ki. Bəli, bu belə treydir, belə qabdır. Yəni adətən buradakı xəstəxanalarda hazır gəlir. Yəni içində şey var, bu sterilizasiya eləmək üçün dərini, qubqalar, sonra bu drape ki, sterile field yaratmaq üçün ki, bu, ona görə bu sterile procedure-dir. Biz danışacağıq complication-ların birində ki, şey, infection yarada bilərsiniz. Ona görə mütləq sterile fashion-da eləmək lazımdır. Maska geyinmək lazımdır, papaq geyinmək lazımdır, sterile glove geyinmək lazımdır. Bəzi adamlar sterile gown da geyinirlər, yəni bu cərrahlar geyindiyi bu steril ney bu şeydə geyinirlər. Yəni bu mandatory deyir, amma yəni mən adətən spinal anestetik eləyəndə mən sterile gown geyinmirəm. Amma əgər həstə immunocompromisedir, məsəl üçün kanseri var, speedy var, yəni already this patient is immunocompromised. So that means that you have to pay very careful attention to the aseptic technique. Yəni aseptic technique çox mühümdür verməyə. Onda mən gown geyinərəm. Amma adətən, yəni adi cəmaata, yəni gown lazımdır. Amma mütləq mask, təmiz mask özü də bir 10 il bundan, ya da bəlkə 20 il bundan əvvəl Ontario'da case olub, haçan ki anesteziolog epiduralı eləyirdi hamilə qadına və sonra bu hamilə qadında epidural abses əmələ gəlir. Onlar swab eləyiblər anesteziologun burnundan şey, mikrofloranı və həmin həstədə tapılan mikrofloranı eyni olub. Yəni, ya əllərini yaxşı yumayıb, ya maskanı, bəlkə asqırıb, öskürüb, bilmirəm o detalları, amma demək istəyirəm ki, çox mühümdür steril şəkildə bu proseduranı eləmək. Ona görə burada görürsünüz, drape-lar da var, probirkalar var, bu probirkalar sonra danışacaq. Şey, şpritz var ki, local anesthetic qoymağa, şey, vurmağa, manometr var, burada görürsünüz və spinal iynə. İndi spinal iynələrdən biz əlavə danışacaq. Pozisiya, nə pozisiyada eləmək lazımdır bu proseduranı? Ya uzanan, başı görürsünüz buradadır, ya da oturan vəziyyətdə. Uzanan vəziyyətdə əgər siz opening pressure bu əgər siz təzyiqi ölçmək istəyirsiniz, bu maye gələndə, birinci gələndə təzyiq nədir? Onu ancaq uzanan vəziyyətdə eləmək olar. Oturan vəziyyətdə akurat nömrə, yəni akurat deyil. Amma ki belə olur ki, həstə çox necə deyirlər? Obes olur, hə. Ya da ki, nə bilim, skolioz olur, çətindir də hiss eləməyə. Onda oturan vəziyyətdə, amma təzyiqi ölçmək istəyirsinizsə, tapan kimi həstəyə deyin ki, uzansın. Yəni ki, təzyiqi ölçmək, əgər təzyiqi ölçmək lazımdır. Landmark, yəni necə bilirsiniz? Deməli, superior iliac crest var, mən bilmirəm. Yuxarı qalça darağı. Aha, deməli, yuxarı qalça darağları hiss eləyirsiniz əllərinizlə və bu böyük barmaqlarınız harada ki, bu böyük barmaqlarınızın arasındakı bu hət
dərəcələrindədir. Buna deyirlər two fizz line. Belə, deməli bu layna hansı əgər siz əlinizi bu dalçalarda qoysaz və böyük barmaqlarınızın arasındakı bu hat, bu hat corresponds to L3 L4 interspace and that is the level where you should perform the lumbar puncture. Görürsünüz həstə saxlayıb belə əlini hiss edirsiniz harda boşluq var. Bu deməli level-dir, harda eləməli. Deməli, bir də istəyirdim bir dəqiqə. Hə, uzananda da eyni hiss edirsiniz və həmin bu line-dir. Bu probirkalar da onlardan sonra danışacağıq. Bu da ki, deməli, adətən spinal cord gəlir belə iynə ilə. Amma biz iynələrin fərqlərindən danışacağıq. Bu spinal cord-dəki olan iynə, bu deməli cutting needle-dir. Və danışacağıq niyə pisdir bunu ilə eləməyə. Ona görə biz həmişə deyirik, təəssüf olsun ki, bizim də emergency departmentlərdə lumbar puncture-ı eləyəndə onlar həmin bu cutting needle-la eləyirlər, kəsən iynə ilə eləyirlər və həstə sonra çox hallarda postdural puncture headache-la gəlir. Biz danışarıq niyə belə olur. Ona görə daha məsləhətdir spreading non-traumatic needle deyirlər. Bu da Whittaker type of needle. Mən göstərərəm what's the difference. O, bu iynə ilə eləsəz, belə bu iynə ilə girirsiz, tamam. Amma bu iynə ilə eləsəz, o çox kiçik iynədir. Dərinin içindən bu iynə ilə çətin olar girməyə. Ona görə transducer needle lazımdır. Balaca transducer hansı ki dəridən keçir, uca ondan sonra bu iynəni bunun içindən salırsınız. Deməli, əgər bu non-cutting atraumatic needle işləsəz, mütləq transducer lazımdır. Amma dediyim kimi təəssüflər olsun ki, kitlər adətən gəlir cutting needle-la ya da traumatic. İndi danışarıq onların fərqlərindən. Bir də istəyirdim demək ki, yəni, this is not the purpose of our lecture, we can do a separate lecture on the spinal ultrasound. Deməli, bildiyiniz kimi obez xəstələrdə ya da skolioz olan xəstələrdə çox çətindir, yəni bu tapmağa, palpation-dan tapmağa. Ona görə ultrasound-ı istifadə eləmək olar ki, tapmaq harda puncture-ı eləməyə. Mən indi, bu prosto image-dir. Mən indi stop share eləyərəm bir dəqiqə. Məndə sayt var. Mən sizə o saytları göndərərəm. Tələbələr özləri eləyə bilərlər. Tak. Bəkən buradan exit eləyim bir dəqiqə. Prosto göstərərəm sizə bu spinal ultrasound-ı necə eləyirlər. Bir dəqiqə. Tak. Diyanın. Bəkən. Yox. Bir dəqiqə, bir dəqiqə. Yox, mən share eləyəcəyəm. Prosto share. Aha, bəlkə bunu share. Görürsünüz indi bunu? Bəli, doktor, görürük. Sadəcə biraz böyütmək mümkündür mü? Böyütmək, böyütmək. Görürük, doktor. Görürük burada. Görürsünüz. O üçün, spinal, görürsünüz, bu virtual ultrasound-ı. Bu probu belə tutanda... Deməli, başlayırsınız sacrum-dan sonra, boşum, yəni buna adilini lektiya lazımdır. Mən çox şey eləmərəm, vaxtımı sərf eləmərəm, amma eləmək olar belə spinal ultrasound bu vəziyyətdə, sonra belə vəziyyətdə, kim heç olmasa ortalını tapmaq üçün. Heç olmasa ortalını tapmaq üçün, landmarking eləmək üçün, əgər siz hiss eləyə bilmirsiniz. This is just a tool I wanted to share. Yəni, buna ayrıca lektiya lazımdır. Dəcə bilmirəm, Bakıda var ultrasound, belə bedside, hansını ki siz götürür. Məncə, yəni, təxmini, yəni, ultrasound bilmirəm, eləyən mərkəz yəqin ki, daha ixtisaslaşmış mərkəzlər eləyər, amma adi reanimasiyalarda inanmıram spinal ultrasound ilə eləsinlər. Düzdür, burada reanimasiyada işləyən yoldaşlarımız var. İstəyərdim, onlar cavab versinlər daha dəqiq. Rəşad?
istesem diyebilirsem bu haqda eğer məlumatım varsa. Adətən bu emergency departmentlərdə də olur, reanimasiyada, hə, ona görə onlar central line-ları, zatları bunu ilə ultrasound ilə eləmək lazımdır. Özəllərdə var, özəllərdə yazıblar ki. Özəllərdə, aha, aha. No, the fuck of all. В общем, ultrasound indi çox, çox popular bir tool-dır that you can use at the bedside. Onun beauty of it ondadır ki, mən bir dənə, stop share bunu eləyim. Bunun yaxşılığı nədədir ki, siz immediately onu götürüb, yəni in your clinical decision, you can use it in your clinical decision making. İndi mən bir dəqiqə baxım görüm necə mən öz prezentasiyama qayıda bilərəm. Bir dəqiqə. Doktor, bir də saytın adını soruşurlar bayaq girdiyiniz. Onu mütləq verərəm, mütləq verərəm. Mütləq verərəm. Bir dəqiqə, mən itirdim prezentasiyamı. Bir dəqiqə, təzdən onu qoyum. Tak. Portativ ultrasoundlar var yazıblar bəzi yerlərdə. Bəli, bəli, portativ. Portativ ultrasoundlar. Hə, onlara portativ ultrasound deyirlər, bəli. Tak, mən indi öz prezentasiyamı qoyum. Bir də mən istəyirdim sizə bir dənə o proseduranı eləmək üçün kısaca belə videolar göstərərəm, amma onun üçün də mən gərək screen share eləyim. Bir dəqiqə. Так. Share screen. Bir şey var. Так, siz bunu indi görürsüz. Bu ne? Medscape. Qara görünür doktor. Hələ yüklənir yəni daha doğrusu bunu start. Bunu görürsüz? Hələ görünmür doktor. Start screen yerin yazıb. Yüklənir yəni. Yüklənir. Bəli, bəli. Görürsüz? Hələ ki, yox. Videonu görmürsüz, yox? Şey, yox. Bəs indi necə? İndi bir şey görürsünüz. Görünmür, doktor. Yox, o indi heç nə görünmür. İstəyirsiniz çıxıb təkrar daxil olun. Yaxşı, bilirsiniz. Mən bu saytı da, bu e-medicine'ın saytıdır. Yəni, mən prosto videonu göstərmək istəyirdim. Bir proseduranı necə eləmək lazımdır? Siz indi nə görürsünüz? Qara da ekran, doktor, yəni görülmür heç nə. Sadəcə, started screen sharing. You are screen sharing. Stop share, indi gənə çalışaram, gənə share eləyim. Share. Görmürsünüz, yox, heç nə? Hələ də yüklənir. Aha. Siz Medscape görürsünüz, Medscape sözünü? Xeyr, görmürsünüz. Yox, görmürsünüz. Yaxşı, mən sizə onda bu linki göndərərəm. Burada, yəni, proseduranı necə eləmək lazımdır, onu video görsənir. Yəni, uşaqlar özləri də baxa bilərlər. Əgər sual olsa, deyərsiniz. Tak, onda mən bir dəqiqə, mən onda gedim, qayıdım öz prezentasiyama təzdən. Oldu doktor, yəni narahat olmayın, mən onsuz sizin atsız qrupa yönəldirəm, videonu da yönəldirəm. Tak, İndi mənim prezentasiyamı görürsünüz, hə? Hələ ki, yüklənir. Yox. Hələ də yüklənir. Bəlkə internetiniz zəifdir. Amma yox. Vay. Gəlin, görürsünüz, neyə?
Sizin de ne görürsünüz? İndi doktora geçelim. Geç. Para. Ümumiyyətlə screen share olmur. Eləməm siz screen share. Təzdən bir də girin, zəhmət olmasa. Yox, heç nə? Yəni hələ ki belə deyək də, şey fırlanır barzada has started screen sharing yazılır. Ha. Məni görürsünüz? Bəli. Birisi donur doktor, yəni şey olmur da, donur. Aa, donur. A, mən donuram, hə? Siz donmursunuz, yəni screen share olmur sadəcə. Çox maraqlıdır, niyə mən, yəni, deməli internet deyil də? Doktor, istəyirsiniz siz mənə göndərin prezentasiyanı WhatsApp-dan. Biz 10 dəqiqə fasilə verək, 10 yox, 5 dəqiqə. Mən paylaşım, siz danışmışsınız. Mən e-mailə göndərərəm sizə, yaxşı? Fərqi yoxdur, doktor. WhatsApp-a da göndərə bilərsiniz istəsəniz. WhatsApp-a göndərə bilmərəm, çünki həmişə WhatsApp telefondadır. Bu prezentasiya kompüterdədir. Ha, oldu, oldu onda. Maillə göndərin, mən danışaram. Yəni mən göstərərəm, siz danışarsınız. Hələ tez göndərim onda, bir dəqiqə. Onda bu arada 5 dəqiqə fasilə veririk. İşlərdən. Mən bir siz nəyə share eləyərəm indi sizi ilə. Share. Texniki səhvə görə üzr istəyirik iştirakçılardan və 5 dəqiqə fasilədən sonra təzədən davam edəcəyik, yəni ki, saat 8-də olmaq. Gəldi doktor mailimə. Gəldi? Bəli, bəli. Bəlkə mən sizə bu linki də göndərim. Necə istəyirsiniz, sizə necə rahatdır, nəyi danışacaqsınızsa göndərərsiniz, mən paylaşaram. Gəlin, baxın, linki göndərə bilsəm, əgər siz aça bilsəz bu videonu. Mən... Mən sizi əgər parol zat istəsələr, onda parolumu da göndərərəm ki, siz oradan aça bilərsiniz. Bıdamışda bu Medscape istəyir, düzdür, free-dir, account free-dir. Amma yəni kim uşaqlardan çox yaxşı saytdır e-medicine, yəqin bilirsiniz. Bar article-ın linkini də göndərdim. Lumber Puncture Technique, orada videolar var. Gördünüz onu? Hələ ki mailə gəlməyib. Mailə hələ gəlməyib. Onda mən başa çıxım bu prezentasiyadan, özümkündə bağlayım, siz kontrol edəcəksiniz, hə? Bəli, siz hansı slaydı desəz ki, məsəl üçün çevir, mən də çevirəcəm. Oldu, onda mən özümkündə elə bir bağlayıram da. Bəli, bəli. Onsuz bağlamışsınız, dayandırmışsınız, bu dəqiqə screen share eləmirsiniz. Mən girdim, ekranda görünürmü mənim prezentasiya? Paylaşdım prezentasiya. Paylaşmışam da doktor. İndi mən prosto girə bilmirəm. Vot, indi. Hə, gördüm. Demək, biz burada qalmışdıq, səhv eləmirəmsə. Burada qalmışıq. Əgər eləyərsiniz presenter, gedin view-ya, view. Bir eləyin present, ki, bütün slayt, elə bir, aha. Deməli, bizdə 8-ə qədər fasilədir, yəni 2 dəqiqə istəyirsiniz, 2 dəqiqəyə başlayaq. Aha, mütləq, aha. Hə, burada qalmışdı. Burada qalmışdı, yəni, buradakı, burada, yəni, prosto mən göstərmək istəyirdim ki, ultrasound kömək eləyir landmarkaları tapmağa, amma mən bu slaytda çox dayanmayacağım, obursuna keçə bilərik.
Olur. İyi, eğer siz bu Medscape'deki makaledekileri, videoları onlara görsedebilseniz, bu yaxşı olar. Aha. Baxaq görək sizdə parolsuz açılar mı? Tak. Aşağı gedək. Deməli, aha aşağı, aha. Ve bu orada bir neçe videolar olacak. Bir dakika dondu. Aha. Demek ki internetin problemi de. İnternet değil doktor. Sadece ben de çok pencere açılanda donur. Kompüterimden yani kompüterimden işleyir. Ha, böyle. Bu Görün. videoları bilirsiniz. Aha, orada bir neçe video var. Yani step by step gösterir. Skin preparation var, 8 saniyelik Ha, yani onlar çok kısa videolardı. Bakabilir. Eğer göstereceksen. bu. Bakalım. Bir dakika. Sesi de yoktu vabşi. Ha, sesi normalde olmuyor. Ha? Olmur, yok. Sesi yoktu. Prosta gösterirler. Demek. Aha. Bu skin preparation Preparation'dı. Ha, burada demeli onlar ne ben diyelim hocam. Hamsı koşuldu. Hamsı geldi. videosudur. Bəli, 8'de artık başlayabiliriz. 8'e Aha. kadar dedik aslında. Ha, demeli bu videoda gösterirler ki skin prep dərini necə hazırlamaq lazımdır. Bunlar burada betadin iki dənə solution var ki dərini antiseptik solutionlar var. Biri betadindir, yod da adicə. Öbürsü de florheksidin. Florheksidin yəqin Bakıda var da belə. Bəli. Demək olar ki, xlorheksidindən istifadə edirlər çox əməliyyatlarda, hətta yəni Florheksidin, ben yod. onu istedim demeye ki, florheksidin is a better antiseptic solution. Yani daha çok bakteritidni yaxşıdır da. Ama çok mühimdir ki, niye evveler işlemirler florheksidini? Dememişken, təsadüfən bu klor, bəziləri fikir vermirdilər, hara gəldi bu klorheksidini tökəndə və spinal iğnənin biraz contamination olanda bu klorheksidin gedib girəndə bu spinal fluidin içində onda arachnoidit, paralıç olurdu, xəstələr. Yəni klorheksidin mütləq heç cürə olmaz ki, klorheksidin düşsün bu spinal fluidin içine. Ona görə betadin isə o qədər də təhlükəli deyil. Ona görə historically betadini işlədirdilər antiseptik üçün. Amma indi if you make sure that chlorhexidine is separated. In fact biz heç tökmürük chlorhexidini bu qabın içinə tökmürük. Bizdə ayrı belə var belə sticklar kimi individually packagedir. Chlorhexidine swabs. Hələ heç steril əlcəyi giyinməmişdən əvvəl skini hazırlayırıq, sonra uca geyinirik bu steril qabı. Ona görə heç bir chlorhexidin qabın içinə düşmür və risk of contamination is almost none. Və chlorhexidin gözləməlisiniz ki, qurusun dəridən ki, yəni contamination olmasın. Bu Bu nədir? drape application. Drape. Aha, gəlin göstərək. Deməli, görürsünüz, bu drape belə ki, sterile field olsun. Qoyurlar onu belə ki, balaca belə akoşiçka, balaca belə pencərə qalsın. Harada ki, siz əməliyyatı eləyəcəksiniz. Video 22 saniyeydi. Bu kadar Keçək drape oldu. Demek növbəti video lokal anesteziyadır. bu da ki, elə bir ağrını biraz tapırsız yerini, hardakı punksiyanı eləyəcəksiniz. Sonra da ki, lidokain vurursuz ki, yəni ağrı kəsici kimi de. Həm de ki, bu iğne size gösterir ki, mesela eğer siz
düz trayektoriya düz deyil. Yəni bu onu biraz dəyişdirmək lazımdır. Siz əvvəldən yəni hiss edəcəksiniz ki, sümüydü. Oca sizə bu deyir ki, gərək iğnəni biraz dəyişək də trayektoriyasını biraz dəyişdirək. Buna həm də deyirlər seek a needle. Yəni siz bunu ilə axtarırsınız. Seek deyirsiniz ki, axtarırsınız yolunu. Mütləq lazımdır bilmək ki, deməli adətən insanlarda epidural yəni distance olur где-то 4 sm. 4 sm normal insanda. Amma insan çox arıq olanda, çox belə distrofik kimi belə dəhşət arıq olanda, onda siz bu seeker needle-la dural puncture eləyə bilərsiniz. Və ona görə bunun razmeri böyükdür, onda postural puncture headache yenə yarana bilər. Ona görə çox arıq insanlarda, təbii ki, uşaqlarda çox belə salmayın, lap belə içəri bu local anestezi vuranda. Amma normal adamda problem deyil, lap içəri də salmaq olar ki, deeper level-ları anestetiz eləmək. Bu nədir? Bu demək spinal needle insertion-dır. Spinal iğnənin necə batırılması? Görürsünüz, burada onlar həmin bu pis iğnələrdən işlədirlər. No, pis ki, həmin bu cutting needle-dan işlədirlər. Mən sizə sonra deyək. Yəni, görürsünüz, bunu hələ belə salmaq olar. Heç introducer needle lazım deyil. Ona görə özü belə motion iğnədir. Elə onu ilə salmaq olar. Amma ki, mən sizə danışacağım sonra ki, niyə bu çox yaxşı deyil. Postural puncture headache baş ağrıların risk faktorudur. Gördünüz, pop hiss eləyən kimi içində stylet var. Belə balaca, belə gördünüz, çıxartdı indi. Bəli, bəli. Stylet deyirlər. Pop hiss elədi, amma gördü ki, fluid dala gəlmir. Yenə biraz salır içəri, yenə hiss. Bu, əslində bu hiss, it's based on senses. Yəni, bu tactile procedure-dir. Yəni, gərək hiss eləyəsiniz ki, nədən keçirsiniz. Ona görə həmin ki, mən bu şəkili göstərirdim, hansı skin, subcutaneous tissue, keçə-keçə onu beyninizdə saxlayın. Aha, məsəl üçün bu interspinous ligamentdən keçəndə belə hiss, elə bir qumdan keçirsiniz, belə xır-xır səsi gəlir. Yəni bunu gərək çox eləyəsiniz ki, hiss eləmək lazımdır ki, nədən keçirsiniz. İyi, uca bilirsiniz, aha, mən interspinous ligamentdən keçdim, deməli ondan sonra nə gəlir? Ligamentum fluidum. İyi, o çox, yəni belə nazik bir abaloçqadır. Bu prosto göstərir ki, uca spinal fluid alındı, iyi, yığırlar probirkalara analiz üçün. Amma bu vəziyyətdə dedik təzyiqi daha çox yatırı vəziyyətdir. Əgər həstə obizdir, çətindir hiss eləməyə və sizə lazımdır oturan vəziyyətdə onu eləməyə, eybi yoxdur. Oturan vəziyyətdə eləyin, amma sonra fluidi, təzyiqi ölçmək üçün yavaşcasına onu uzandırın. Özdə, sonra təzyiqdən danışacaq ki, olmaz ki, güc versin, belə də özünü sıxsın. Ona görə təzyiq süni yuxarı göstərdi. Bu opening pressure management-dir. Bu həmin bu manometrla necə ölçmək lazımdır bu trubkalarla. Deməli, bu belə şey var, 3 hissəli stop hog deyirlər. Orada belə bəlacə belə kran kimi bir şey var. Açırsan ki, yuxarı getsin, bu maye yuxarı getsin və harda dayandı o nömrə sizə göstərir təzyiqin ölçüsünü. Bu spinal needle removal-dır. Aha, bu da removal-dır. Bu da, yəni onlar məqsəd deyirlər ki, deməli yığdız bütün mayeni, lazım olan mayeni yığdız, styleti abratına qoyduz və bir yerdə çıxardırsınız. Mən sonra deyərəm, niyə vacibdir styleti dala qoymağa? Birincisi, bu headache-ların riskini azaldır. İkincisi də deyir ki, hərdən bir arachnoid üstülüyün balaca bir fiberları iğnədə elə bir qala bilər və siz onu styletsiz çıxardanda bu balaca belə
kökçükləri də çıxarda bilərsiniz. Və sonra baş ağrısının riski artır. Həm də ki, deyirlər ki, hərdən bir çox az risk var bu epidermoid tumor, ondan da danışarıq sonra. O da göy distaliyyatın dala salması onun da riskini azaldır. Ona görə çıxarmaqdan əvvəl distaliyyatı yerinə salmaq lazımdır. Doktor, bu qədər oldu. Videolar qutardı needle removal-la birgə. Prezentasiyaya qayıtdım. Prezentasiyada burada qaldıq elə. Görüşürüz. Dedim ki, burada mən çox saxlamayacağım, потому что bu elə bir it deserves extra lecture by itself. Tak, gəldik deməli iğnələrə. Görürsünüz, müxtəlif iğnələr var. Yuxarıdakı olan iğnələrə deyirlər pencil point needle. Karandaş kimi də. Belə. Onların açıq, onların deşiyi, görürsünüz, şey, qıraqdadır deşiyi. O, hardan ki spinal fluid gəlir. Aha, bu, görürsünüz, on a side, bir tərəfində. Bir də var cutting needle, məsəl üçün 4, 5, 6, bunlar hamısı cutting. Deməli, fərqi nədir? Bu pencil point needle ilə dural punkçanı, duranı punkciya eləyəndə, onun bu dura qalır, siz mənim skrinimi görmürsünüz. Bu şəkillər, bu elə bir elektronik mikroskopidir bu şəkillər. Bu sizin de göstərdiyiniz. Bu cutting needle ilə əmələ gəlir. Elə bir kəssiz duranı. Gördünüz? Elə bir belə çox belə qıraqları belə rovney belə elə bir bıçaqla kəssiz. Gördünüz? Bu belə aralanıb yəni sanki bir-birini. Ona görə bu xəstələrdə daimi deməli teoriya belədir ki, daimi bu fluid axır oradan. Və intracranial pressure aşağı düşür. Ona görə bu xəstələrdə postdural puncture headache olur. Bu headache-ların əlamətləri nədir? Xəstə düz dayananda ya da oturanda bu ağrı başlayır. Çox pis ağrıdır. Elə bil daldan belə ağrı olur, double vision ola bilər, ürək bulanma ola bilər və intracranial beyin daxili təzyiq çox aşağı olanda herniation da ola bilər. Herniation yox, bağışlayın, subdural hemorrhage, ona görə beyin elə bir düşür aşağı, beyin daxili davreni az olanda, beyin düşür aşağı, bu subdural venalar dartılır və olur subdural hemorrhage. Yəni onun çox adətən Duret deyirlər. Duret deyəsən. Duret nöqtələri, duretski punktlar, duret hemorajları. Ona eləyirlər ki, ICP yuxarı olanda şey, açsınlar. Amma bu subdural hemorrhage, qanaxma olur. Ona görə bilirsiniz də, subdural duranın arası ilə kəllənin arasında venalar var. Subdural vein deyilir. Beyin aşağı düşəndə bu venalar dartılır da. İ qanaxma ola bilər. Siz deyirsiniz bu duret onları qanaxmanı çıxartmaq üçün eləyirlər. O like a treatment for this condition, for the subdural hemorrhage. Yeah. Deməli görürsüz də, amma bu pencil point needle ilə eləyəndə bu 2-3 nömrəli. Onlarla eləyəndə elektron mikroskopi görürsüz elə bir yırtılır, belə laxlanır. Bu daha yaxşı sağalır. Bu daha ona görə vaspaliniya daha çox olur. Bu deşik daha yaxşı bağlanır və daha tez bağlanır. Ona görə bu maye axmır kanaldan. Bildiniz? Başa düşürsünüz? İ ona görə risk of postdural puncture headache daha azdır. Bildiniz? Ona görə Bəs mən cutting-dən onda nəyə görə eləyirlər dediniz? Yox, bu elektron mikroskopidir. Mən prosto göstərmək istəyirəm ki, niyə cutting needle... siz cutting deyirsiniz. Mən elə bildim, cut-a deyirsiniz. Cutting needle-la bu şəkil olur, bu tərəfdəki. Aha. O qıraqları düz, belə təmiz olduğuna görə o daha geç sağalır. O birləşmir birinə. Bu duranın elektron mikroskopiyasıdır. Dura, bu dura matter, hansı ki biz punkciya eləyirik ki, spinal fluidi almaq üçün. Bu onun elektron mikroskopiyasıdır. Görürsünüz, kəsik belə rovni, belə düz olanda cutting needle 4-5-6.
Cutting needle, elə bir duranın fiber nə deyilir? Nə deyilir fiber? Liflər, liflər. Lif. Deməli, o kəsir, belə, belə, kəsir. Bildiniz, belə. Amma pencil point needle-lar, onlar aralayırlar. Bildiniz, belə. Ona görə duranın birləşməsi... Bu, görürsünüz burada çok böyle vaspaliniya olur da. Elə bil, vaspaliniya yok, elə bil bu obru tərəfdə. Obru. Aha, burada görürsünüz. Bunlar bütün bu böyle laxtalanır. Laxtalanmır, nə deyirlər bunda? Böyle şey kimi, laskutki kimi olur da. Böyle... Saçaq, yəni belə... Aha, aha, düzdür. İyi, onlar daha yaxşı birləşir. Nəinki böyle düz, düz kəsik. Yani bir sözden belə desek, iti ucluyla, yani karandaş kimi olanla eləyəndə aralanır, geç sağalır. Ancak cutting needle ilə eləyəndə iti karandaş kimi nömrə 2-3 bu pencil point'dir. Onu ilə aralanır, daha tez sağalır. Ona görə daha tez çox olur, daha yaxşı. Biraz bilirəm, biraz elə bir deyirsən, niyə axı bu tez sağalır, amma ucları belə saçaqlı olanda daha tez sağalır. Ancaq 4-5-6'da daha geç sağalır. 4-5-6'da daha geç. Və onun şəkili obrusudur. Bunlar. Yox, yox. Nabarat. 4-5-6 müəllim budur, yoxsa budur? 4-5-6 iğnələrə aiddir. Şəkillərə yox. 4-5-6'nın dural mikroskopiyası budur. Yoxsa bunlar budur. Aha. Budur, aha, budur. Biz onda bayaq ona göre karışıq oldu. 4-5-6'nınki budur, 2-3'ünki budur onda. Aha, 2-3'ünki budur. Və bunlar daha tez sağalır və baş ağrısının şansı daha azdır. Aha, yaxşı. Çevirin mi növbəti slaydı? Bəli. Növbəti slayd sözün düzü, yəni mən prosto stepları burada yazdım ki, birinci, yəni siz bunu videoda gördünüz və sonra oxuya bilərsiniz. Yəni burada mən prosto I summarize the steps. Birinci həftəni lazımdır. Əgər böyrdə uzanırsa həstə, çox da belə safsiyon belə əyməyin. Lazımdır ki, hips and shoulders gərək perpendikular olsun. Kravata, pola perpendikular olsun. Və amma ki, həstəyə deməlisiniz ki, pişik kimi, pişiklər necə hirslənəndə belini belə eləyirlər, ha? Hirslənəndə də. Ya da mən deyirəm ki, şey... Krivetka kimi, həmişə deyirəm ki, banana kimi belinizi oturan vəziyyətdə eləyəndə deyirəm ki, arch your back like a banana, da? Ki belə arch olsun. Ona görə, əgər siz görürsünüz ki, məsəl üçün mənim bu hissələrim, məsəl üçün spinous crossusdur. Əgər həstə belini açanda bu spinous crossuların arası açılır. Yəni, bura girməyə daha rahat olur, bildiniz? Ha, ona görə pozisyonun həstə taxta kimi belə uzananda əlbəttə çox çətin olacaq. Gərək mütləq belini arç eləsin. Lateral decubitus pozisyonu ideal. Həm lateral, həm lateral, həm oturanda. Və çiyinlərini rahat belə relax eləməlidir ki, belinin onurğaları açılsın. Bildiniz? Həmişə... Fetal pozisyonunda, döl pozisyonunda. Hə, fetal pozisyonunda, amma başı çox belə əymin. Çox belə səbsiyyəm əymin. Ona görə... O heç bir köməkli eləmir, amma əgər pressure-ını ölçürsünüzsə, başı belə çox əyəndə pressure artificially yuxarı qalxa bilər. Doktor, 13 dəqiqə qalıb, 13 dəqiqədən sonra suallara keçəcəyi istəyirsiniz. Hə, yox, tez gedirəm, tez gedirəm. Deməli, hansı complication-lar ola bilər? Dural puncture headache, ondan danışdıq. Onun deməli şansını azaltmaq üçün nə eləmək lazımdır? Balaca həmin bu pencil point needle-la eləmək lazımdır və balaca diametrdə. Biz eləyirik, məsəl üçün bizdə Whittaker deyilən needle var. Onun 25 və 27 dərəcəsində var. 25 adətən onunla daha rahatdır. 27 çox nazik olur. Deməli balaca iynə və pencil point iynə. Sonra deyirlər ki, məsəl üçün bu styleti lazımdır salmaq içinə çıxardanda iğnəni, o da azaldır. Amma o, əgər siz cutting-la eləyirsiniz, onu da eləyin. Pencil point-la eləyəndə fərqi eləməz. Sonra deyirlər, yenə də cutting-a aiddir, bu cutting needle-a aiddir. İğnəni salanda, deməli, əgər həstə uzanıbsa lateral vəziyyətdə,
onda bu deşik gerek patoloğa da doğru baksın. Ki yani bu fiberları belə kəsməsin. Məsəl üçün həstə belə uzanıb ki belə getsin. Bildiniz? Ki kəsməsin. Deməli bu deşik həstə əgər lateral pozisiyada olanda bu deşik patoloğa doğru baxmalıdır. İğnənin deşiyi. Amma oturubsa həstə, onda onu belə çevirmək lazımdır ki deşik fiberlara paralel olsun. Elə bil belə getsin. Bildiniz elə bil. Tam bu elə bil bu şansı azaltmaq üçün, bu headache-in şansını azaltmaq üçün. Sonra əgər dəridə nəsə dərini pis təmizləmisiniz ya da infeksiya var, onda infection girə bilər, spinal fluid infection-a. Risk çox azdır, əlbəttə əgər təmizləməsəz zat onda çoxdur, amma risk of epidural abscess biz adadan deyirik ki 100,000 chance epidural abscessin formalaşması. The same is for spinal hematoma. Spinal hematoma siz gördünüz ki orada çox bir blood vessel'lar var da. Əgər həstənin koagulasiya statusu, yəni koagulopati var, onda risk of spinal hematoma is more. Onun əlamətləri nədir? Severe back pain, neurological abnormalities, onu sırocuna gərək CT scan eləmək ki, diagnozu 8 saatin içində əgər bu spinal hematomanı evacuation eləməsəz, permanent paralysis olur. Yenə də bu çox-çox nadir hallarda. Və çox nadir hallarda epidermoid tumor implantation. Amma stiletli iğnələri işlədirsə, epidermoid tumor implantation nədir ki, dəri girir onun içinə, orada spinal kanalın içində tumor əmələ gəlir. Həm də burada tatu, burada çox xoşlayırlar tatu eləməyə, aşağı, belin aşağı hissəsində. Ona görə belə case reportlar olur ki, bu tatunun rəngi ora gedib girəndə onda da epidermoid tumor. Ona görə burada tatulu xəstələr olanda o aşağı hissədə. Adətən deyirlər ki, iğnə ilə bunu belə kəsin, belə nik eləyin, dərini belə eləyin ki, bu həmin bu kraskanı içəri aparmayasız iğnə ilə. Bildiniz? Tak, bu belə, bu deməli complication. Bel ağrısı ola bilər, потому что soft tissue travma olur da, ona görə amma o dangerous. Əgər hərdən bir gəlirlər ki, o belim ağrır, amma bu spinal hematomanın ağrısı deyil. Spinal hematomanın ağrısı o başqa olur. O severe back pain. Even when you like if you lying flat, severe back pain and neurological abnormalities. Obrisi slide. Burada biz çox briefly elə bir danışarıq ki, yaxşı aldız bu spinal fluid aldız. Onunla nə eləyəcəksiniz? Hansı testlara göndərəcəksiniz? No, adətən ya 3 dənə ya 4 dənə probirkanı göndərirlər. Deməli proteinə, glukozanı test edirlər, mikrobioloji analiz edirlər, culture and sensitivity baxırlar, hansı mikrob böyüyüb, hansı antibiotika həssasdır bu mikrob. Sonra eləyirlər cell count, yəni içində nə var? White blood cells, red blood cells, onlar hansıdırlar? Neutrofildir mi, limfocitdir mi, hansılardır da? Və hansı başqa, nə bilim, griboka, virusni, kimiki analizə göndərilir. Uca bu dördüncü probirka optionaldır, uca based on indications, hə? Deməli, opening pressure-dən biz danışdıq, normal value görürsünüz. Əgər ondan çox yüksək olsa, deməli, hansısa patoloji var, patologiya var. Əgər meningit zat deyirsə, hemorrhage deyirsə, onda bəlkə həmin bu benign intracranial hypertension-dir. Sonra deməli, necə görünür? Adətən çox təmiz olmalıdır, kristalini çisti olmalıdır. Əgər nəsə rəngli var, deməli, ya proses gedir, ya da contamination. Hərdən bir eləyəndə qan, hansısa blood vessel-a dəydiniz, içində qan olar. Necə bilərsiniz ki, bu qan subarachnoid hemorrhage-dir, ya da ki, prosto travmatik oldu. Adətən 3 probirkaya yığanda, üçüncüsündə uca sovsem az olacaq. Getdikcə azalır da. Həm də ki, əgər subarachnoid hemorrhage olsa, onda belə bir xantokromiya, yəni sarı
onu centrifugiro ilə, hərdən bir adi gözlə də görünür, amma ki centrifugiro ilə görünür ki, içində həmin bu xantokromiya nədən əmələ gəlir? Red blood cells-ın dağılmasından. Amma əgər bu acute olur, traumatic insertion olur, onda xantokromiya olmur. Ona görə xantokromiya vaxt keçdikcə olur. Tez, sırazı olmur. Hə. Sonra red blood count adətən olur, up to 5 per cubic millimeter olur. White blood count da normaldır. Amma çox ondan çox olanda uca abnormaldır. Glukoza. Glukoza qanından gəlir də, həmin bu spinal fluid-də. Glukozanın çox olması heç bir diagnostik, əgər qanda çoxdur, orada da çox olar. Spinal fluid də çox olar. Yəni, o problem deyil. Amma az olması o problemdir. Ona görə the process by which glucose gets to the CSF, it's inhibited with infections and other pathology. Ona görə onun az olması, it is worrisome, that indicates infection. Və protein, biz hamımız bilirik ki, bu normadır, yüksək olanda deməli hansısa proses baş verir və əlbəttə heç bir mikrob olmamalıdır, normal vəziyyətdə negatif olmalıdır. O bu slayddan da tez danışaq, bu basically differentiasiyadır. Viral meningitlərin, bakterial meningitlərin və subarachnoid hemorrhage-in differentiasiyası, analiz based on this CSF testing, deməli, necə bunları fərqləndirmək lazımdır. Deməli, adətən bakterial meningitdə nitrofillər daha çox olur, viralda limfositlər daha çox olur. Deməli, glukoza viralda normal olur, bakteriyada aşağı olur. Çox təəssüf olur ki, bu, həmin bu gram stain, yəni culture and sensitivity 20%-də heç də görmür. Yəni, bu hamısı, it all depends on the load, right? Əgər çox bakteriya hüceyrələri var spinal fluiddə, onda culture sensitivity mikroskopun altında daha şans olacaq onları görməyə. Amma əgər təzə başlayır, təzəlicə, onda təəssüflər olsun ki, heç nə görməyəcəksiniz mikroskopun altında. No, əlbəttə repeat eləmək, təkrar eləmək lazımdır ki, və kliniki, eləcə, bəlkə viraldır, heç bakteriya görməyəcəksiniz. Ya viraldır, ya da ki, bakterial meningit təzəlicə başlayır və hələ yoxdur o qədər bakteriya ki, görəsiniz. It's all. Bu, axırıncı slayddır. Super, tam vaxtında çatdırdıq. Hətta 4 dəqiqə əvvəl oldu. Sual varsa, kimdəsə verin. İstəyirsiniz, sonra bizim quizimiz olacaq 20 sualdan ibarət. Əgər, amma kiminsə sualı varsa verə bilər. Burada mən, müəllim, internetdə, daha doğrusu çatda yazıblar ki, cutting əgər əlverişsizdirsə, niyə istifadə olunur? Ona görə birincisi onu ilə opening pressure-ı oradan fluid istəmişdə böyükdür deşiyi. Ona görə fluid belə pış kimi gəlir də, yəni yaxşı gəlir. Belə it's easier və pressure-ı daha tez. It's all convenience. It's all convenience that we as physicians don't want to change. Yəni transfusiyaya ehtiyac olmur da, o qayt kimi salırıq biz ona. Qayda. İkincisi də ki, burada onun səbəbi odur ki, kitin içində o gəlir. Və emergency departmentdə birincisi onlar bəlkə heç almırlar bu non-cutting needle-ları. O ancaq anesteziologlarda olur. Ona görə bir spinal test eləyirik də, spinal anesthetic. Və biz illər boyunca bildik ki, bu cutting needle-lardan sonra xəstələrdə postural puncture headache olur. Ona görə biz dəyişdik. Bizim sənətimiz dəyişdi. Amma emergency department, nevrologiya department, onlar o qədər də hər gün eləmirlər ki, bu. Ona görə onlar heç, yəni, bilirlər. Sonra problem olanda bizə zəng eləyirlər ki, budamış da bu spinal headache-in müalicəsi epidural blood patch-dir. Onu qanı götürürük Viyanadan və epidural space-a qanı inject eləyirik ki, yəni o balaca deşik bağlansın, daha oradan cerebrospinal fluid axmasın oradan. Yəni problem olanda bizə deyirlər və biz sonra bu xəstələri görürük ki, bir həftədən əvvəl gəlib emergency-yə baş ağrı ilə bu insan, onlar tez eləyiblər lumbar puncture ki, baxsınlar subarachnoid hemorrhage olub-olmayıb.
bir heç də baş ağrının səbəbini tapa bilmədilər, amma axırda nəticədə həstə pozdural pankreatitlə bizim üstümüzə gəlir. Yəni biz onu indi fix eləməliyik. Yəni əgər imkan varsa çalışın non-cutting needle-lardan istifadə eləməyə. Ona görə bu postural puncture headache çox bir zibil bir şeydir. Yəni çox belə, yəni o dangerous düzdür. Bəzi hallarda dediyim kimi dangerous da ola bilər, amma çox belə debilitating. Xəstə bütün günü beş lavaş kimi uzanır pasteldə, tərpənə bilmir, duran kimi bu baş ağrı başlayır. Yəni həyatın quality of life is affected. Daha sonra belə bir sual var. Bəs epidural anesteziyada baş ağrılarının səbəbi nə olur adətən? Çünki orada da... Accidental dural puncture. Epidural needle, siz, məndə, yəni sizdə screen var, tapın. Epidural needle-ın şəklini tapın, baxın. Epidural needle 17 gauge, yəni belə çox zırpı belə needle-dir, çox belə böyük iğnədir. Onunla əgər siz təsadüfən biraz qabağa getdiniz, ona görə epidural space biz danışdıq da, ligamentum flavum dura arasındadır. Yəni epidural needle-la dura deşilməməlidir. Bu olur accidental. Yəni əgər experience azdır, yəni bilmirsiniz bu proseduranı necə eləmək, onda əlbəttə ki accident ola bilər. Yəni, bu hamısı experience-dən asılıdır. Əgər epidural iğnə ilə duranı deşdiniz, 90% chance that ki, bu həstədə olacaq postural puncture headache. Mənim Facebook səhifəmdə prezentasiya var. Mən bir dəfə... Deyəsən, diaspora komitəsi üçün nə üçün mən prezentasiya eləmişdim. Həmin bu barədə mən çox podrobno danışdım. Siz o prezentasiyaya baxa bilərsiniz. Mənim personal Facebook saytımda bütün, deyəsən, prezentasiya yazılıb. Dünən axtarırdım kompüterimdə, istədim oradan bir neçə slaydı işlədim. Bilmirəm, hara onu yox eləmişəm. Amma bu Facebookda bu prezentasiya bütün yazılıb. Tak ki, baxa bilərsiniz. İminə danışıram postural puncture headache-lardan. Ona görə mən təəssüflər olsun ki, bir neçə tanışım Bakıda uşaq doğublar. Epidural analgeziyanı alıblar. Hamısında bilirəm ki, baxsaq, yəni bu scientific study deyir. Yəni biz adətən deyirik riskları danışanda, epidural analgeziyanın risklərini danışanda deyirik ki, there is 1% chance of having postural puncture headache. Yəni, bilmirik də, nəsə hiss eləmədik. Amma ki, məncə Bakıda bu percent çox böyükdür. Ona görə, yəni, təcrübə çox olmalıdır ki, bu əməliyyatı düzgün eləmək üçün. Epidural needle eləyin, needle. Epidural needle. Ki, prosta razmerini görəsiniz, ki, necə böyük razmeridir. Prosta epidural needle eləyin, ya da TUHI. Onun adı həm də T-O-U TUOHE TUHI needle. TUHI, yeah. Aha. TUHI needle. Prosta onun ra görürsüz necə böyük. Vot. Aha. De budur epidural needle. Spinal needle-a baxın, buna baxın. Yəni bu zırpı iğnə ilə duranı deşəndə deyirəm də 90% şansı var ki mütləq şey olacaq. Postural puncture headache olacaq. Yəni, o iğnə ilə dura deşilməməlidir. O deşiləndə accident olur. Yəni, təsadüfən ancaq olar. Amma spinal needle ilə biz bilə-bilə duranı deşirik. That's the purpose. Spinal anesteziyanın purpose-ı, məqsədi duranı deşməkdir. Ona görə o çox balaca olur, deyirəm, non-cutting needle işlətmək lazımdır. Amma epidural needle-ın məqsədi duranı deşmək deyil. Epidural needle-ın məqsədi epidural space-in içinə girməkdir. Which is, gördüyünüz kimi, epidural space is qabaqdadır biraz. Subarachnoid space deyil. Spinal is subarachnoid space. Epidural is before it. Above the dura, between the dura and ligamentum flavum. Amma o bütün bu örtükçüklər o qədər mikroskopik olmağına görə, ona görə əlbəttə
siz hiss eləyə bilməzsiniz, təsadüfən keçə bilməzsiniz. Ona görə ultrasound kömək eləyir, heç olmasa bilirsiniz, tak. Deyirəm, adətən insanların durası 4-5 cm arasındadır normal insan. Amma çox kiçik, arıq belə olanda insanlar onda daha da nazik, yəni daha da distance from the skin is smaller. Anladınız mı? Məncə anlaşıldı. Bir dənə də sual belə gəlib doktor. Demək, iğnəni nəyə görə geri yerinə taxıb birlikdə çıxardırıq? Eşidə bilməyib biri, bir nəfər təzədən təkrarlaya bilərsiniz. Əlbəttə, əlbəttə. Deməli, yenə də deyirəm ki, bu cutting needle üçün, cutting iğnə üçün daha aiddir. Deyirlər ki, bu styleti içəri taxanda onda daha az itir mayədə. Ona görə deyirlər ki, bu araknoidin balaca bu fiberları ki var. Əgər styletsiz çıxarsanız, bu fiberlar dartılır, elə bir tüp kimi də dartılır, çıxır. O deşik sonra daha geç sağalır. Amma styleti içəri salsanız, çıxardınız. O balaca tükçik, araknoidin tükçüyü qalır içində. Daha az maye çıxır. Bu hər iki cür iğnə ilə də həm cutting-dən, həm pensildən eləyəndə əvvəl taxıb sonra geri çıxartma. Deyirlər belə, sözün düzü mən spinal anesthetic vuranda mən elə belə çıxardıram, yəni heç problem olmur. Ona görə biz non-cutting needle-lar işlədirik və onunla şansı, headache-in şansı almost zero-dir. Amma cutting-lə eləyirsinizsə, onda mütləq heç olmasa at least somehow onun şansını azaldın. Əgər başqa iğnə yoxdursa, birincisi cutting-lə eləyirsinizsə, çalışın ən kiçik razmerini seçin. Yəni, məsəl üçün, əgər razmeri də, məsəl üçün, burada bizdə belə razmerdir. Nömrə böyük olanda razmer aşağıdır. Məsəl üçün, 27 gauge olanda o 25-dən daha kiçikdir. Bildiniz? Bilmirəm sizin iğnələriniz nə tərk edir, amma baxın ki, heç olmasa cutting-dan başqa needle yoxdursa, heç olmasa şansı azaldın. Necə azaldın? Ən kiçik iğnəni işlədin, sonra onu salanda çalışın, məsəl üçün, həstə uzananda deşiyi yuxarı baxsın ki, fiberları elə bir, yanına baxın, belə aralansın. Belə yox, belə kəsilməsin, belə aralansın. Oturanda isə, yəni bu deşik baxsın ya bu tərəfə, ya bu tərəfə. Belə yox, bildiniz? İlk çıxardanda styleti içinə salıb çıxardım. Burada belə bir sual var. Epidural anesteziyadan sonra baş ağrıları adətən neçə vaxta keçir? Yəni çox mu uzun çəkir, yoxsa nə qədər davam edir? Adətən deyirik, 5-7 günə davam edə bilər, amma bəzi xəstələrdə aylarla, illərlə də davam edə bilər. Bu nadirdir, düzdür, nadirdir. Yəni, adətən bu deşik sağalır, özü bağlanır. Biz adətən nə rekomendasiya veririk? Deyirik ki, çalış uzan, ginən, çox ayaq üstə durma, amma siz başa düşürsünüz ki, bu necə debilitating, balaca körpə uşaq ola-ola, sən bütün günü leşlavaş kimi uzanasın, o da olmur da. Uşağı əmizdirmək lazımdır zat. Yəni, bu çox praktik savət deyil. Deyirik ki, iç ginən kafeinated içkilər iç. Çaydır, kofidir. Ona görə teoriya belədir ki, kafein beyninin damarlarını darıldır. Elə bir headache daha yaxşı, headache daha azalır. Amma bu hamısı, yəni prostada elədi, kömək elədi, eləmədi. Yəni bəlkə bunu eləyirlər 5-7 günə ehtimal var ki, özü keçib gedəcək. Amma ki, əgər bu baş ağrısı çox pisdir, xəstə çox debilitatedir, tərpənə bilmir, double vision əmələ gəlir. Double vision də nədən əmələ gəlir? Ona görə beyin gəlir aşağı, nerve number 6. Hə? Nerve number, cranial nerve number 6. Siz diplopiya 3 olmur.
oklam. O dartılı. Because these nerves are at the base of the brain. Ama yok, sixth diyesin. Sixth, hem üç hem six. Okulamotor ne? Hem abdüsensde de olur, oklamatörde de olur diyorsun. Tekrar. Abdusens olur. Ona göre abdusens beynin aşağısındadır. Ve beyin aşağı düşende o dartılır. Ona göre hastada diplopiya olur. O biraz böyle dangerous sign'dir. O biraz böyle pis sign. O demek ki tazyik o kadar aşağıdır ki beyin başlıyor yavaş yavaş aşağı düşmeye. Yani böyle alametler olanda biz onda deyirik ki yok, gerek sana epidural blood patch vurulsun. Yani ki bizde proses nedir? Böyle bir olanda eğer hastaya deyirik ki babanın mesela için hasta bir gün doğup adeten bu headache başlıyor 24 saatten sonra. Epiduraldan sonra eğer tesadüfen ve herden bir gelirsen dijurs ve mesela için gelirsen obstetrik nöbeye sana deyirler ki o flankes otağın hastasının baş ağrısı var. Bakırsan kağıza kimse eli bunun epiduralını yani yazmayıp ki ben tesadüfen qabağa getdim ve epidural iğneden gördüm maye gelir. Yani herden bir hiç unrecognized, hiç özleri de bilmirlər ki böyle bir hadise baş verir. Yani hekimin özü de bilmir. Bilen de yok, mütləq deyirlər sana smenanı veren de deyirlər ki, aa bilirsən təsadüfən böyle bir baş verdi, hadise baş verdi. Yani onu follow up elə, o hastanı follow up elə. Baxırsan, mesela için bazıları deyirlər ki, ha biraz ağrıyır ama o kadar da değil. Uşağıma bakabilirim, yani biraz durup oturabilirim. Onda onlara deyirsən ki, bilirsiniz necə, ha siz eve gidebilirsiniz. Eğer mesela için evde köməyiniz varsa, eve gidebilirsiniz. Ama ki, ben size her gün zəng edeceğim, öğreneceğim. Ama eğer baş ağrınız çok pisləşir, diplopiya əmələ gəlir, boyun ağrısı, ürək bulanmazsa, tez sizi gətirirəm dala, blood patch eləyirəm. Ona göre blood patch'ın eləməyin de özü de riski var da. Siz elə bir birincisi, ikinci dəfə bu həmin bu yenə deşə bilərsiniz. Sonra bu qandır da, infeksiya da ola bilər, arachnoidit de ola bilər. Yəni onun da riski var. Ona göre sırası bunları şey eləmirik ki, tez gəl blood patch eləyək. Ama o, baxın necə qayıda bilərsiniz. Ama uje hastahanada bu hasta deyir ki, böyle dəhşət baş ağrı, iki görməm var, dura bilmirəm. Zaten onda sırası deyirsən ki, hə yaxşı evə göndərməkdən əvvəl gəl sənə bu blood patch eləyim, rahat gedəsən evə. Bəzi hallarda birden çok blood patch eləmək lazımdır. Dala gətiririk, ikincisini de eləmək lazımdır, üçüncüsünü de. No, usually bu birinci blood patch 90% bunların problemlerini Doktor, bəs baş ağrısı olanda parasetamol falan atıp oyla yani idare edemek olar baş ağrısı dermanıyla böyle. Yani this is, bu elinizden ne gelir deyirsiniz ki ha atın paracetamol at, Advil at, ibuprofen at ama ki ağrı baş ağrısının ki etiyologiyası başka cürədir. Ona göre gold standart müalicə blood patch'dir. Ama meanwhile, yani paka gözləyirsən ki bu 5-7 gün keçsin ve inşallah özü sağalar. Bu arada elbette parasetamol, ibuprofendir, diklofenaktır, nədir, onu qoy atsınlar. Daha sonra xatirə dədəşmə istəyir. Siz özünüzü unmute edip sualınızı verin. Çünkü sizde case sualıdır ve bence soruşsa yani böyle canlı kontakt kimi daha yaxşı olar. Xatirə orada samım. Demek ki sualı onda oxuyum. Görünür çıxıb. Demek 60 yaşlı kişi 5 il önce hipofiz makroadenomasından demek ameliyat olunup, 1 il sonra MRT olunup, her şey normaldı. Yeniden MRT olunmadan serebrospinal maye yoxlanılsa, yeni ocaqların olub olmaması hakkında neyse bir məlumat almaq olar mı? Həmin pasiyentdə anesteziyadan sonra güclü böyrək ağrıları yaranmışdı və 3 gün ağrıların intensivliyi azalıb. Bunun səbəbi nədir? Deməli, əgər MRI olub within a year, əgər məsəl üçün neyrohirurg buna deyib ki,
sən MRI-yı bir ildən bir eləməlisən, məsəl üçün, ya da 5 ildən bir, ya da 2 ildən bir və siz o xəstəni görürsünüz, məsəl üçün, bunun MRI-yı cəmi 2 ay bundan qabaq, ya da 3 ay, ya da 6 ay, nə bilim. Yəni, within a year və heç bir kliniki simptomu yoxdur, hansı ki, sizə şübhə yarada bilər ki, bunun ICP-si qalxıb, hə, problemsiz eləmək olar. Biz nə qədər, yəni, spinal anesteziyanı eləmək olar. Tak, bu birinci sualın birinci hissəsinə cavab verdi. Aha, bəli, doktor. Hə? Hə, hə. Tak, ikinci sual. İkinci sual deməli, böyrək ağrısı. Spinal anesteziyadan sonra böyrək ağrısı. Tak, what's your approach? Approach odur ki, adətən spinal anesteziya böyrək ağrısı verməlidir. Bu həstənin bəlkə pre-existing stones, kidney stones var idi. Bəlkə bu həstəni operasyon stolda belə bir pozisiyaya qoyublar ki, bilmirəm, ayaqları harasa nə bilinə, bəlkə ondan oldu. Bəlkə bunun pristupu haradasa başqa, bəlkə muscle stretch oldu. Yəni ki, onu həstədə daha başqa bir əlamətlər var idi, hansı ki, belə bir differential diagnosis. Ona görə spinal anesteziyanın özü, yəni, unless iğnəni belə uzun iğnə idi ki, bastız getdi, girdi böyrəyin içinə və orada hematoma əmələ gəldi. Amma this is highly unlikely, da? Belə danışaq. Yəni, spinal anesteziya heç bir böyrək ağrısı verməlidir. Başqa məsələ, bəlkə bu muscle ağrısıdır. Bəlkə, bilmirəm, 75 dəfə... çalışdılar eləsinlər, orada böyük belə sinyak oldu, nə bilim, elə bir sinyak kimi belə ağrıda. Bəlkə ondan, bəlkə deyirəm, bəlkə onun böyrək daşı var idi, böyrək problemi var idi, hansı ki, prosto accidentally üzə çıxdı. Yəni, başqa bir məlumat verə bilərsiniz bu həstədən? Doktor, daş filan olmuyor, elə bir şeylər yoxdur. Sadəcə, deyir, tam bilmirəm, yəni beldən anesteziya olmuşam ya yox, deyir, sadəcə operasiya stolunda həm beldən punksiya olunub, həm də ki, ümumi anesteziya verilir. Nə əməliyyat? Amma bilmir nəydən olub, amma yəni deyir ki, çox güclü ağrılar yaranmışdı məndə və 3 gün çox güclü oldu, sonra yavaş-yavaş keçdi. İki tərəfində də? Aha, bəli. Həm, məsəl üçün, bu onurğadır, həm burada, həm burada. Aha, bəli. Doğuşdu, the fact ki, bu üç gündən sonra keçdi, yəni mənə deyir ki, o qədər də ciddi səbəb deyildi. Yəni, özü-özündən əgər keçdi, mənə onu deyir ki, yəqin sözü elə bil, prosto sinyak kimi ağrı, məsəl üçün, siz əliniz deyəndə, ayağınız deyəndə elə bil, göynədir də. Burada təsəvvürləyin, əgər simbol, əgər iğnə böyük idi, o, yəni, travmatik bir şeydir də, yəni, onu saldılar. Yəqin mənə elə gəlir, bəlkə prosto ya sümü ağrısı idi, ya əzələ ağrısı idi, yəni, o, ona elə bil, bəlkə biraz da radiasiya da eləyirdi, elə bil, radiat o tərəfə, bu tərəfə verirdi. Yəqin mənə elə gəlir, yəni, yəqin onda əzələ səbəb idi. Əgər nəsə seriosnə olsaydı, üç günə özü keçib gelməzdi. Çox sağ olun, doktor. Amma onun differential diagnosu çox ola bilər. Yəni, həm serious complication ola bilər. Yəni, epidural abscess, epidural hematoma, yəni, bizə, məsəl üçün, o günləri mən növbədə idim, kollegam gəldi yanıma, deyir ki, oy, indi akuşerski etajə bir dənə qadın gəldi, iki gün bundan qabaq epiduralı oldu, indi, deyir, biraz ayağında şey, namnəsdə, keyləşmə var və ayağını biraz elə bir dartır, biraz elə bir nevroloji şey var da, deficiti var. Mən görəsən ona MR eləyim, ya da yox. Amma bu görünür ki, bu periferal nervin problemidir. Birincisi, bir tərəfliydi. Epidural abscess hematoma olanda iki tərəfliydi olur. Da, problem, nevrologik defizit. Sonra çox back pain olur. Bunda back pain yox idi.
Adətən doğuş zamanı ayaqları qaldırırlar başının üstünə. Bu inguinal ligament var, ha, inguinal ligament. Orada bütün bu nervlər keçirlər. Bu ayaq gəlib onları sıxanda çox bir hallarda biz görürük belə peripheral neuropathy. Epiduralda olanda yəni onlar çox da hiss eləmirlər. Adi adamda ayağı gətir, qoy boynu başına, yəni tez ağrını hiss eləyərsən. Onlar da çox hiss eləmirlər. Ona görə bu nerv sıxılır. Biraz maye çox verdilər, biraz nə? Bu nerv kanalda elə bir biraz sıxılır. Bu hamısı keçib gedən bir şeydir. Amma epiduralın buna heç bir yəni şeyi yoxdur, dəhli yoxdur. Bunu bilmirəm niyə başladım danışmağa, amma back pain-in səbəbləri çoxdur. Adətən deyirəm, bu prosta belə sinyak kimi bir ağrıdır, keçib gedir. Amma əgər sizdə podozreniya var ki, nevroloji, nəsə dəyişiklər var, ya da çox yük, belə çox pis, spontanlı elə bir bel ağrısı, spontanlı, heç nədən uzanır, heç nə eləmir, çox pis bel ağrısı, onda mütləq MRI lazımdır eləməyə ki, rule out eləməyə ki, bu infeksiya deyil, bu qanaxma deyil. Demek ben bir son sual alayım. Sonra bizim quizimiz olacak. Ora keçerik. Türkay Serdener kaldırıp. Buyur Türkay. Salam herkese. Doktor, ben bu haqda oxuyanda böyle bir şey rastıma çıxdı ki, LP'den önce sənəd imzaladırlar xəstəyə. Bu böyle bir şey düzdür ya yok? Demek biz konkret xəstə bizdə xəstə məsəl üçün balnitsiyaya gələndə bu risklər obşi gedir də. Elə bil ki, sən həstəxanaya düşəndə bu da ola bilər, bu da ola bilər, bu da ola bilər. Yəni biz spesial epidural eləyəndə biz onlara qol çəkdirmirik. No, no. Mütləq eləyəndən əvvəl deməlisən ki, there are risks of infection, very rare, yəni çox nadir hallarda risklər infection, bleeding, nerve damage, paralysis. Bu çox nadir hallardadır. Adətən deyirik 1 in 150 min, 200 min içində bir dənə yəni ola bilər də. Yəni çox nadir. Amma ki başqa risklər daha necə deyirlər? Common. Daha çox yəni geniş yayılıb, daha ümumidir daha. Məsələn, bu risklər odur. Headache, baş ağrısı, deyirəm də 1% deyək belə. Sonra ayaqların key hiss eləyəcək, bəlkə ürək bulanma olacaq, əgər davleniya düşəndə aşağı ürək bulanma olacaq. Sonra biz həmişə deyirik ki, epidural sənin kesir əməliyyatın riskini qaldırmır. Yəni, qabaq deyirlər ki, epidural eləsən, sən mütləq kesir olacaqsın. Ничего подобного, elə bir şey yoxdur, yəni. Stadiz eləyiblər, görüblər. Amma ki, biraz bəlkə instrumental, yəni şipçi ilə və vakuumla doğuşun biraz riskini artır, biraz. Yenə də bu cause-effect şey deyil. Prosta görüblər ki, bəlkə epidural alan həstələrdə bəlkə bu prosent biraz daha çoxdur. И всё, bu yəni bu minor və bəlkə işləməyə bilər də. Hərdən bir belə olur ki, yaxşı işləmir, bir tərəf keyib, obrusu tərəf keyimir. Yəni bu daha çox görünən risklardır. Amma heç bir kağız onlara yəni yazdırmırıq. Sözlə deyirik, amma yazdırmırıq. Demək ki, hamı ekranımı yoxsa ekran görülürsə, doktorun bizim üçün hazırladığı 20 sualdan ibarət quiz var. Mən onu quizzes saytına yerləşdirdim. Demək olar ki, danışdıqlarımızın çoxu oradadır. Zəhmət olmasa chatda yazılan joinmyquiz.com saytına girib 898803 kodunu yığın. Hələ ki 7 nəfər var. Və zəhmət olmasa öz adınızla girin, çünki bunu biz dəyərləndirmək istəyirik. Yəni kim ən çox suala cavab versə, onu AzərMDS olaraq səhifəmizdə paylaşacağıq. Eybi yoxdur, burada nickname-lə girənlər var. Onsuz qalib olsanız da mən sizdən soruşacağım ki, kim idi o. Amma çalışın öz adınızla girin. Chatda yazmışam saytı joinmyquiz.com 89 8803. 21 nəfər, 24,
Gözləyənə qədər hələ bir sual da ala bilərik. Kimin nə sualı var? Özünü unmute edib danışa bilər. Doktor, bir də bir sıra müayinələrdən əvvəl məsləhət görülür ki, yemək yemədən gəlsən daha yaxşı olar da, yəni bir sıra müayinələrdə. Bəs LP-də necə? Bunun bir təsiri var ya, yox? Yox, yox. Yaxşıdır, bu sualı verdiniz. Mənim yadımdan çıxdı. Yox, nothing to eat is not required for this procedure. Ona görə, yəni, niyə bəzi bir çox müayinə deyirlər ki, hə, yemin. Ona görə ki, o şans ki, huşuvu itirəcəksən, lazım olacaq intubasiya eləməyə, yəni o proseduralarda daha çoxdur şans və ona görə belə deyirik ki, yemə, ona görə sən huşuvu itirəndə sən aspirasiya riski olacaqsan da. Başa düşdünüz? Amma bu prosedurada, yəni huşuvu itirməyə riski azdır. Düzdür, olur, deməli, xüsusilə çox belə nervozni xəstələrdə, amma onlarda bu daha olur vagal, vagal reaksiyası olur. Birdən deyir, oy, tərlədim, oy, şey, tər çıxdı, ay, halım harab oldu. Amma bu vagal, vagal reaksiyasıdır. Ona görə adətən yaxşıdır ki, intravenous olsun, tez bunları atropindən zatdan verəsiniz ki, əgər ürək döyüntüsü laf azalıb, adətən deyirəm də vagal reaksiya. Adətən bir çox görmüşəm bu epidural patch zamanı. Sizə bir sözlə deyim ki, bu biz epidural blood patch-i eləyirik işə bir halda. Nə tolka bu hamilələrdə baş ağrısı olur. Burada indi nevropatologlar bir çox xəstələrdə belə diagnoz qoyurlar low pressure headache. Yəni, hərdən belə olur ki, bu insanda travma olub, hərdən belə olub ki, bu insanlarda, əsələn, belə yaşlı insanlarda bu osteofit olur, ha, onurğada. Osteofit. Bəli, çıxıntılar. Onlar, what, yəni, inaqda heç proof yoxdur ki, durada deşik var. Onlar gedirlər nevropatologun yanına ki, oy, mənim başım ağrır, illərdir. Başım ağrır, heç nə elə, heç nə kömək eləmir, filan, beş məkan, nə bilim, MRI eləyirlər, CT eləyirlər, heç nə yoxdur, heç bir səbəb yoxdur. Eləyə bilərlər, belə, hərdən bir MRI göstərir, belə priznıqlar var, əlamətlər var ki, beyində davleniya aşağıdır. Onda deyirlər, hə, belə əlamətləri var ki, deməli, az maya hardansa ya axıb gedir, deyirəm də osteofit olanda, bəlkə özləri bilmirlər ki, biraz nəsə osteofit kəsir duranı, hərdən bir belə olur, gedirlər bu xiropraktorlar, burada var şeylər, bu sümük başı belə tərpədirlər, edirlər, accidental olur, hərdən bir belə olur, heç bir şey səbəbi yoxdur ki, bu insanın axı, hardan bu maya axır çıxır da, yəni heç bir səbəbi yoxdur. Amma bu nevropatologlar hamısını eləyəndə, deyəndə nə budur, nə budur, nə budur, deyirlər ki, ha, bu insanın diagnozu low pressure headache-dir. Və onlar göndərirlər bizim yanımıza ki, biz epidural blood patch eləyək o insanlara. Yəni, əvvəl deyirlər ki, 3 dənə blind, yəni heç biz bilməməliyik ki, deşik hardadır. Prosta lambar şeydə, lambar ərazidə onlara bu qanı vurun. Ki, idea belədir ki, bu qan qalxıcı yuxarı, bu deşik harda olsa gedib onu deyəcək, bağlayacaq. 3 dəfədən sonra əgər kömək eləmir, onlar eləyirlər CT myelogram, kontrast vururlar ki, baxsınlar ki, şeydə, beldə ya da harda deşik hardadır, bu hardan axıb gedir. Uca ondan sonra əgər tapırlarsa deşik hardadır, amma bu çox nadir hallarda olur ki, əslən görürlər. Onda deyirlər ki, biraz yuxarı eləyin. Məsəl üçün, tarasıq eriyədə eləyin ki, deşiyə yaxın olsun, qan geçsin, bağlansın. Sözüm nədədir? Bu xəstələr adətən çox belə anxious olurlar ki, gəlirlər proseduraya bu blata. Onlarda bu vagal reaksiya çox tez-tez görünür. Ona görə mütləq IV-lar, ona görə bir də otururlar, eləyirsən, deyirəm, oy, ürəyim xarab oldu, mən uzanmalıyam, nə bilim nə. Ona görə, amma ki,
o şansı ki onlar birden huşunu itirdiler ve sen onları intubasiya eləməlisən, aspirasiya eləyəcək çok azdır. Ona göre sözün kısası yok. Bu prosedur için ac gelmemelidir. Yani yeseler de evi yoktur. Hiç olmaz. Demek herkes çok sağ olun bu arada Leyla doktor etraflı izahat için. Herkes hazırdısa daha doğrusu 66 nəfər gəlib quizi başladıram. Starta basıram və başladıq. Suallar için 30 saniye vaxtımız olacaq. Üzürü sayın, burada niyəsə çıxdı öz-özünə, təzdən girməyimiz lazım olacaq, amma uzun çəkəcək deyənə mən bunu sizə ayrılıqda göndərəcəm dəyərləndirmə anketində, yəni bu suallar olacaq, çox üzr istəyirəm texniki problemə görə, yəni öz-özünə çıxdı, bilmədim niyə belə oldu. Leyla xanıma başqa sualınız yoxsa əgər... Yani sağollaşa bilərik. Yox, eğer varsa buyurun. Dediğim kimi bu sualları mən sizə göndərəcəm. Yani bilmirəm niyə belə oldu. Biz de sualları devam edir aslında. Sualları siz görə bilirsiniz hal-hazırda iştirakçılar. Mən görə bilirəm. Tamam o zaman siz edin ama mende yani ekranda çıkmayacak ki kim neçə dənə yazdı. Mən bu testi ona görə eləmək istəyirdim ki mövzu mənimsəməsini edək. Eğer uyğundursa, mən yəni yorulmamışsınızsa, davam edeyim Word dokumenti üzrə. Amma yox, əgər yorulmuşsunuzsa, mən bunu WhatsApp'a göndərə bilərəm bu testləri. Dəyərləndirmə anketinin içində olacaq. Qərarı siz verin, əgər yəni, necə istəyirsiniz elə edək. Yəni, yorulmamışsınızsa, bunu Word dokumenti formasında eləyə bilərik. Keçən səfərki kimi. Oldu onda kimin nə sualı varsa Leyla xanıma yenidən verə bilər. Mən bu sualları sizə dəyərləndirmə anketində atacağım. Çünki 2 saatdan çox uzananda keçən səfər yəni deyildi ki, biraz mənim söz verdim ki, qısa olacaq, amma yenə də qısa olmadı. Bəli, bəli. Yəni bu bizim biraz texniki qüsurlar oldu. Yəni məndə də heç bilmirdim quiz saytı belə error versin. Həmişə istifadə edirəm. Çox güzel danışdım. Mən o qədər planlaşdırmadım. O qədər uzun çəkməyə. Narahat olmayın, doktor. Çox sağ olun ətraflı izahata görə. Nə sualınız var, mənə yazın. Mən Leyla xanıma maildən yönləndirəcəm. Çünki artıq, yəni, həqiqətən 2 saati keçəndən sonra yəni, mənimsəmə biraz daha gec olur. Əgər sizə də uyğunsa, doktor, bir dənə xatirə şəkli alaq. Yəni, siz də kameraları aça bilirsiniz, əziz iştirakçılar, aça bilərsiniz. Leyla orada sanma çəkə bilərsən mi? Mən telefonla həm də kompüterlə girmişəm deyə alınmır. Mən oğlumu da gətirmişəm yanıma. Aha, herkes açdı kompüterlərini, ekranlarını. Kameralarını daha doğrusu. Okey. Hamı hazırdırsa çəkirəm.
Okey. Teşekkürler. Çok sağ ol Leyla. Leyla Hanım, sizin son olarak demek istediğiniz nese var mı? Böyle mevzunu wrap up etse, yani mevzuya ait olabilir, gün, köy günü ait olabilir. Yani son böyle sözler alırsınız. Mevzuya ait yine de deyirəm, yani yadınızda saxlayın, indikasyonları lazımsız, eğer lazım değilse, eləməyin bu prosedura, her proseduranın riskleri var. Yani eğer lazımsa nese diagnostik əgər yəni sizdə diagnostik dilemmada sizə kömək eləyəcəksə ya da müalicə yolunda kömək eləyəcəksə eləyin bu proseduranı. Lazımsız eləməyin. Eləyəndə də yadınızda saxlayın ki onun complicationları ola bilər və bəzi xəstələrdə onları necə azaltmaq, bu complicationların şansını necə azaltmaq olar və Yani o prosedura bu mövzuya kadar bu kadar. Mövzudan kənarda hamıya yeni il karşımızdaki gelen yeni ili təbrik eləmək istəyirdim. Yenə də deyirəm, əsas can sağlığı, ailəvizə də, ailə üzvlərinizə də can sağlığı və bütün planlarınız həm oxumaqla əlaqədar planlarınız, həm başqa həyatınızdakı planlarınız hamısı yerinə yetirirsin. Çok sağ olun doktor. Biz de hem Azerem'deyiz sahilesi olarak hem de iştirakçılar da yakin ki mənə qatılar. Sizi ve ailenizi yeni il münasibetle təbrik edirik ve size yani hakikaten bir daha teşekkür edirik ki bu kadar işimizin arasında. Yani çünkü ben bilirim hem de üniversitede səhv etmirəmsə ders deyirsiniz de. Bizim işimiz anesteziologların ümumiyyətlə bizim bütün bu teaching operating room'da gedir. Yani bizdə tələbələr gəlirlər otağa. Yani bizim bütün yani mühazirlər mən bəlkə ildə 1-2 dəfə universitetə gedib oxuram. Ona görə bu bizim rezidentlərdə var academic half day deyirlər. Yani 4-cü günlər günortadan sonra bunlarda mühazirlər olur. Bu mühazirlərdə biz yani biz veririk mühazirləri. Amma ki bizdə belə classroom teaching bizdə olmur. Yani rezidentlər bizim xəstəxanaya gələndə elə bil əməliyyat otağının içində biz onları öyrədirik. Nəsə discuss eləyirik belə. Yani mənim öyrətmə işim belə şəkildə gedir. Ona görə çok sağ olun doktor, həqiqətən. Nərmin Nağıyevadan son bir sual alacağım ve ondan sonra məcburən yani sualları mənim özəlimə yazarsınız WhatsApp'dan. Mən doktora mail atarım. Keçən səfər olduğu kimi cavablandırar doktor vaxtı olanda. Buyurun Nərmin Nağıyeva. Əl qaldırım siz. Ali deyib, üzr istəyir. Okey, onda başqa sual yoxsa, mən də yəni, bir daha yeni ilinizi təbrik edirəm və təşəkkür edirəm. Çox sağ olun, doktor. Gələn görüşlərə dək. Gələn görüşlərə dək. Sağ olun. Çox sağ olun.